Real Təhlil ve İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Ailə dövlətin kiçik şəklidir. Deməli, ailəmizdən, həm də onun böyük şəkli olan dövlətimizdən danışacağıq. Prezident İlham Əliyevin yubileyini qeyd etdik. Bayram etdik də deyə bilərik. Çünki İlham Əliyevin ad günü həm də bütün qələbə tarixlərimizin xatırlaması üçün bir fürsət oldu. Yəni, İlham Əliyevin ad günü Qarabağın, Şərqi Zəngəzurun, Şuşanın, Laçının, Ağdamın, Kəlbəcərin, Zəngilanın, Qubadlının, Füzulinin, Hadrutun və əlavə olaraq yüzlərlə yaşayış məntiqəmizin azad edildiyi tarixi də özündə əks etdirirdi. Bu bayramların hər biri İlham Əliyevin ad gününün içindədir. Müstəqilinin 30, liderinin 60 yaşını qeyd edən dövlətin vətəndaşları kimi artıq əldə edilmiş nəticələr, özü də son dərəcə əhəmiyyətli tarixi nəticələr barədə kifayət qədər danışdıq. Amma əvvəlcə prezidentin öz şəxsi nümunəsində nümayiş etdirdiyi mühüm keyfiyyətlərdən bəhs eləyək. Dövlət başçısı öz timsalında birinci şəxsin ad günü üçün özünə məxsus qayda fikirləşib. Məsələn, 2011-ci ildə Ali Başkomandan 50 yaşın ailəsi ilə birgə cəfə xəttində əskərlərlə qarşılamış, Laçından olan məcburi köçkünlərlə görüşdə isə ad gününü Şuşada qeyd etmək arzusunda olduğunu bildirmişdi. 2012-ci ildə İlham Əliyev Sumqayıtda Qarabağ müharibəsi və şəhid ailələri üçün inşa edilən binanın 2013-cü ilin dekabr ayının 24-də Bakının Ramana qəsəbəsində sağlamlıq imkanlara məhdud gənclərin peşə reabilitasiya mərkəzinin açılışını etmişdi. Prezident 2014-cü ildəki doğum günündə Bakıda Ağ şəhərin inşası başa çatan ofis binasının 2015-ci ilin 24 dekabrında paytaxtın Nərimanov rayonundakı gözlənilirlər üçün inşa olunan yaşayış binasının açılış mərasiminə qatılmışdı. Prezident 55 yaşını Yeni Yasamalda sosial evlərin təməl qoyma mərasimində iştirakla qeyd etmişdi. Liderin növbəti ad günləri də, məsələn, Abşeron rayonunun ərazisində 1000 məcburi köçkün ailəsi üçün salınmış yeni yaşayış kompleksinin açılışı kimi tədbirlərlə, bir sözlə dinamik fəaliyyətin davamı mühüm layihələrin istifadəyə verilməsi ilə bağlı olub. Beləliklə, artıq bizdə tam təsəvvür var ki, prezident ad gününü necə keçirməlidir? Bir qəlib, bir standart kimi. Azərbaycan xalqı yaxşı bilir ki, mən ad günlərimi qeyd eləmirəm. Adətən ad günlərimə təsadüf edən günlərdə hansısa sosial obyektlərin açılışında iştirak edirdim, daha doğrusu. Məcburi köçkünlərlə görüşürdüm, şəhid ailələri ilə görüşürdüm, şəhid ailələri üçün inşa edilmiş yeni evlərin açılışlarında, yeni salınmış köçkün qəsəbələrində bu kateqoriyadan olan insanlarla görüşürdüm. 50 illiyimi də məcburi köçkünlərlə bərabər qeyd etmişdim. 50 illiyimi də Qarabağda, Ağcabədidə keçirtdim. 60 illiyimi də Qarabağda bu dəfə Şuşada keçirdirəm. Mən Əliyevin öz doğum günlərini hər ilin bir yekun məntəqəsi tək təqdim etmə vərdişinə qayıdacağım əlbəttə. Çünki burada ad günü ad günündən daha artıqdır. Müxtəlif vaxtlarda sizə Əliyevin rəmzlərlə, simvollarla danışdığını, hətta məsələn, ölü 8 rəqəmini may ayından götürərək noyabrda necə diriltdiyini, yaxud 20 rəqəminin qara bir kəndin altından ağ bir damın üstünə necə qızardılaraq həkk etdiyini söyləmişəm. Şuşada poeziya günlərinin keçirilməsində də özünün və ulu öndərin eyni yaşda, eyni məqamda dayandığını da Əliyev varislik fəlsəfəsinə uyğun təqdim eləmişdi. Prezident 50 və 60 yaş arasındakı bağlılığı izah edəndə də özünə sadiqdir. Öz məntiqinə sadiqdir. Ləyaqət vərəsəliyinə sadiqdir. Bu iki tarix arasında bir bağlantı var, bir canlı bağlantı var. Ölkə ərazisində və bölgədə gedən proseslərə biz sadəcə olaraq seyirçi deyildik. Biz bu prosesləri idarə edirdik, böyük dərəcədə. Biz bölgə gündəliyini formalaşdırırdıq. Və 2-ci Qarabağ müharibəsində əldə edilmiş zəfərdən sonra bizim gücümüz, nüfuzumuz,
təsir dairəmiz daha da genişləndi. Və bugün azad Qarabağda, Şuşada və Hadrutda olarkən mən əgər belə demək mümkündürsə öz ad günümü qeyd edirəm. Bugün səhər Hadrutda Müzəffər Azərbaycan ordusunun Ali Baş Komandanı yeni silahlı birləşməsi olan komanda briqadasının hərbi hissəsinin açılışında iştirak edirdim. Mən bilirdim ki və hesab edirəm ki, Azərbaycan xalqı da bu seçimi dəstəkləyər ki, bu günü mən hərbçilərlə birlikdə olmalıydım. Prezident kimi, Ali Baş Komandan kimi hərbçilərə, Müzəffər Azərbaycan Silahlı Qüvvələrinə öz təşəkkürümü bildirmək üçün və onlar qarşısında yeni vəzifələr qoymaq üçün. Əslində, dövlət başçısı öz şəxsi həyatının hər bir gününü dövlətin ömrünə qarışdırmaqla, ad gününü Azərbaycanın tarixinə əlavə etdiyini gözəl bilir. Bu, həm də mənim sizdən kənarda bir ömrüm, həyatım yoxdur deməkdir. Mən yaşayıram ki, siz bayram edəsiz deməkdir. Ömrün xalqa, dövlətə bağışlanması deməkdir. Və bilirsiniz həm də nə deməkdir? İlham Əliyevə müraciətinin fonuna, şəklin çərçivəsinin içindəkilərə baxın. Fon Şuşanın ilahi cıdır düzüdür. Prezidenti, həyat yoldaşı, oğlu, qızları və üst tutduğu, baxdığı Azərbaycandır. Burada hər şey var. Dövlətin kiçik şəkli ailə və ailənin böyük şəkli dövlət. Burada prezident həmişə vurğuladığı dəyərlərin mükəmməl portretini təqdim edir. Ailə dəyərlərinin rəsmini. Dövlətin birinci ailəsinin simasında Ulu Öndər Heydər Əliyev belə demişdi. Ailə dəyərləri, ailə ənənələri, milli mənəvi dəyərlərimizə sədaqət, uşaqların müasir səviyyədə tərbiyəsi mühüm əhəmiyyət kəsb edir. Bu sitat isə İlham Əliyevə məxsusdur. Xalqımızın yaşaması üçün, öz mənliyini, qürurunu qoruması üçün ailə dəyərləri, milli dəyərlər əvəz olunmaz rol oynayıb. Prezidentin ailə fəlsəfəsi, ailə konstitusiyası dövləti, vətəni sevməklə, ona birbaşa bağlılıqla səciyyəvidir. Dünya dini liderlərin ikinci samitində prezidentin çıxışını dünyanın əksər dövlətləri dinləmişdi və Əliyev bu çıxışda ailəni elə dövlət kimi, dövlət qədər təqdim etmişdi. Azərbaycan o ölkədir ki, öz inkişafını, öz gələcəyini milli köklər üzərində qurubdur. Ənənəvi dəyərlər bizim üçün ən böyük sərvətdir və biz çox şadırıq ki, Azərbaycanda yetişən gənc nəsil milli ruhda, vətənpərvəri ruhunda və eyni zamanda ənənəvi dəyərlər ruhunda tərbiyə alır. Hesab edirəm ki, Bakıda keçirilən zirvə görüşünün mövzularından biri də məhz bu olacaq. Çünki biz görürük ki, dünyada, dünyanın müxtəlif yerlərində ənənəvi dəyərlərə qarşı kampaniya aparılır, onlar gözdən salınır, bizim üçün yad olan, bizim milli təfəkkürümüzə uyğun olmayan yeni dırnaqarası dəyərlər aşılanır. Və biz özümüzü və xüsusilə gənc nəslimizi bu yad və bəd təsirdən qorumalıyıq. Ona görə ənənəvi dəyərlərin, ailə dəyərlərinin təbliğ edilməsi hesab edirəm ki, hamımızın işi olmalıdır. Ailə dəyərlərinin ən yüksək səviyyədə təqdimatı budur. Prezident ad günündə ailə üzvləri ilə bərabər Qarabağda olmaqla həm özünün ən əziz günlərindən birini fərdi tərcümə halına və dövlətin tarixinə işğaldan azad edilmiş, işğaldan azad etdiyi torpağa yazdığını nümayiş etdirdi. Həm də bunu öz ailəsi ilə birlikdə etməklə Azərbaycan dövlətinin təməlinin, bünövrəsinin, hər birimizin ailəsinin olduğunu bəyan etdi. İlham Əliyev Qarabağda ailəsi ilə birlikdə idi və bütün prinsipial bəyanatları da ailəsi ilə bir yerdə vermiş olurdu. Bu həm də o demək idi ki, qələbə bizim hər birimizin öz ailəmizə tədris və tövsiyə etməli olduğumuz, qorunmasını gələcək üçün ilk növbədə öz ailəmizə verdiyimiz əmrdir, tapşırıqdır. Burada bir başqa rəmz də var. Ulu Öndər Heydər Əliyevin ürəkdən etdiyi bu çıxışı xatırlayaq. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün bu iftixar,
noktasıdır. Şuşa bizim medeniyetimizin, tarihimizin remzidir. Şuşa hamı için azizdir. Ama tek Şuşa yok. Laçın dağları da belə azizdir. Heç vaxt biz Laçınsız yaşayabilməliyik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşayabilməliyik, təsəvvür edə bilməliyik. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Və dekabr ayının 24-də İlham Əliyevin ad günündə Heydər Əliyev Qarabağa gəlmişdi. Şuşaya gəlmişdi. Hadrut'a gəlmişdi. Bu həm də Heydər Əliyevin arzusunun yerinə yetməsi idi. Necə böyük inamla, necə böyük sevgi ilə Heydər Əliyev deyirdi ki, biz Şuşaya qayıdacağıq. İnanın ki, qayıdacağıq. O özü inanırdı. Bizi də inandırırdı. Bizə də onun inamı. Xalqın iradəsi əlavə güc verdi və bugün biz buradayıq, bu müqəddəs torpaqdayıq və qeyd etdiyim kimi bundan sonra bu torpaqlarda Azərbaycan xalqı əbədi yaşayacaq. Bundan sonra Qarabağda Azərbaycan muğamı əbədi səslənəcəkdir. Doğrudan da xoşbəxtlikdir. Öz ad gününü, yubileyini qalib qarşılamaq, şanla, şərəflə, geri aldığın ərazilərdə uca bir məqamda məhz belə qarşılamaq razılaşın ki, xoşbəxtlikdir. Amma həm də hər birimiz üçün məsuliyyətdir. Prezident öz ad günlərini keçirmə formatı ilə həm də belə bir mesaj verir ki, bizim də müəyyən hesabatlarımız, özünə məxsus təqdimat aktlarımız olsun. Tutaq ki, Azərbaycan mediası. Bax, biz prezidentin 60 yaşına nə hədiyə elədik? Məsələn, konkret əməllə, konkret işlə, keyfiyyətli yaradıcılıqla nə? Jurnalistlər binası qibləsində boğazdan yuxarı, hülqum uzada-uzada, ət tökən sözlər fırlatmaqla, filanla deyil. Bəsit, poetik, süni, emosional təbrik mətnləri yazmaqla yox. Sosial şəbəkələrdə prezidentin Şuşadan şəkillərini paylaşmaqla, boyuna qurban cənab prezident övmələri ilə deyil. Ali başkomandan Azərbaycanı ləyaqətin ən ali səviyyəsində qoruduğu kimi. Necə qoruduq? Ləyaqətimizin əzilən yerlərini birinci döyüşçü olaraq bərpa etdi, yerinə tikdi Prezident İlham Əliyev. Bəs biz necə qoruduq bu illərdə Ali Başkomandanı? Döyüşdə həmkarları qorudu təbii. Bəs biz, məsələn, sosial şəbəkələrdə hansı nadanın cavabını faktlarla, prinsipiallıqla, əqidə ilə verdik? Kişi kimi, mərd mərdanə qoruya bildikmi? Onun apardığı işə, nümayiş etdirdiyi dəyanətə, dözmə, mükəmməlliyə adekvat ola bildikmi? Gəlin, səmimi etiraf eləyək. Yox. Baxın, Prezident İlham Əliyevin geosiyasi iddiaları, Azərbaycan üçün müəyyən etdiyi hədəflər hardadır və onun bu siyasətini dəstəkləməli olan, onu təbliğ etməli, istər yerli, istərsə də xarici mənzil başlarına çatdırmalı olan informasiya və media daşıyıcılarımız, daşıyıcılığımız hardadır?
Yani görmürük ki prezident azı 100 addım bizden qabaqdadır. Tez-tez gururla beyan edirik. Biz düşmənə informasiya müharibəsində qalib gəldik. O qədər belə demiş dua kimi, o qədər vird eləmişik ki, axırda özümüz də inanmışıq. Əlbəttə, Ermənistan informasiya müharibəsində məğlub oldu. Amma qələbəni biz qazanmadıq axı. Qələbəni Prezident İlham Əliyev qazandı axı. 44 açıq savaş günü biz onu informasiya səngərində gördük. Demək olar ki, tək başına. Prezident çox uzaq kombinasiyaları, gedişləri düşünə bilən qlobal siyasətçidir və bu siyasətə də ona layiq, onunla ayaqlaşa biləcək informasiya dəstəyi olmalıdır. Səmimi etirafa cəsarətimiz çatsın ki, Azərbaycan mediası milli sərhədləri aşmaq gücündə olmadı. Bugün bu gücdə deyil. Dostlar, həmkarlar, bacılar, qardaşlar, görmürük ki, İlham Əliyev Azərbaycan sərhədlərini çoxdan aşıb. O, BMT Baş Assambleyasında COVID-19-la bağlı aparılan mübarizədə dünya liderliyini üzərinə götürüb. Burada şişirtmə yoxdur, bu faktdır. Pandemiya, vaksin millətçiliyi ilə əlaqədar BMT Baş Assambleyasında iki qətnamənin müəllifi şəxsən bizim prezidentdir, İlham Əliyev. Bəs biz nə edirik? Hələ beynə yerləşdiriləcək çip-çip cücələri oxuyuruq. Düşük-düşük, savadsız və cahilcəsinə. Prezident qoşulmama hərəkatına rəhbərliyi eləyir. BMT-dən sonra ikinci ən böyük qurum olan bu təşkilat məhz İlham Əliyevi növbəti dəfə sədr istədi, növbəti möhlətə. Bəs biz, media necə? Bütün bunları çatdıra bilirikmi? Biz heç Qarabağ müharibəsini normal səviyyədə çatdıra bilmədik. Bir anlıq təsəvvür eləyək ki, açıq savaş günlərində İlham Əliyevin o məşhur müsahibələri yoxdur. Yerində nə olacaqdı? Həmkarlarım, dostlarım, biz ambisiyalı, Qafqazın hüdudlarını aşan, böyük geosiyasi iddiaları olan dövlət olmalıyıq və oluruq da. İlham Əliyev bunu bütün gücü ilə daxili və xarici siyasətində aparır. Bu xəttir dəstəklənməli olan informasiya siyasətimiz də var. Amma bugünkü mediamız o yükü çəkmək gücündə deyil. Xəbərlərimiz biləcəridən oyana keçmir. Bax, elə buna görə bizə yeni media qanunu lazımdır. Azərbaycan mediasının inkişafını təmin edə biləcək media qanunu. Baxın, bu qanuna kim mane olur? Əslində, bu qanunun predmeti olmayan və heç vaxt olmayacaq dırnaqarası media güruhu. Niyə mane olur? Ona görə ki, media qara güruhu əmindir ki, bu qanunun qəbul edilməsi ciddi kütləvi informasiya vasitələrinin sürətli və miqyaslı inkişafına şərait yaradacaq. Biz güclü olacaq. Belə olan halda, telefon dırnaqarası jurnalistikasının mexaniki təfəkkür daşıyıcılarına onların zəvzək dırnaqarası yaradıcılığına ehtiyac qalmayacaq. Yəni, bugün media haqqında qanunu rədd etməyə çalışanlar, gah bu, gah başqa binanın qarşısında səsinin cır yerinə salaraq şüvən salanlar əslində bizə mani olmağa, məhz bizim inkişafımızı əngəlləməyə çalışırlar. Adlar çəkməyəcəm, amma bunu siz özünüz də edə bilərsiniz. Onu görərsiniz, narazı qılafına girmişlərin mütləq əksəriyyəti bugün ya mediaya ümumiyyətlə aid deyil, ya da çalışdıqları müstəvi bizim qanunun obyekti deyil. Gəldiyim qənaət, media haqqında qanunun əleyhdarları əslində yeni media müstəvisində çalışan, qeyri-ciddi, daha çox qeybət və əsassız xəbər anlayışına malik güruhun ənənəvi mediaya qarşı hazırladığı mütəşəkkil müqavimət və hücum kombinatorlarıdır. Media haqqında qanuna qarşı çıxanlar əsas etibarilə ya aktiv media fəaliyyəti ilə məşğul olmayan sabiqlər, ya IT nəzəriyyətçiləri, ya da blogerlər, yaxud da telefon dırnaqarası jurnalistləridir. Onlar bizim güclənməyimizdə, inkişafımızda maraqlı deyillər. Rəqibdirlər axı. Media haqqında qanun Azərbaycan mediasının inkişafında maraqlı olan düşərgənin prioritetidir. Baxın, hədəflər və prioritetlər. Sosial media və ya telefon dırnaqarası jurnalistikası onların əsas kərtənkələləri olan qara güruh hansı mövzuları qabardır? Tutaq ki, uşaq pulundan bəhs eləyirlər. İstifadələrində olan alətlər də bəllidir. Linç və təhqir. İlk dəfə bu hallarla qarşılaşanlar az qala intihara belə hazır olur. Ona görə də doğru bildiklərini müdafiə eləmirən yaxşalı susurlar. Məsələn, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin bəzi media rəhbərləri ilə çay süfrəsi arxasında səmimi söhbət zamanı ona verilən suallar sırasında toxunduğu uşaq pulu mövzusunu götürək. Nazirin həmin görüşdə konkret olaraq nəyi necə dediyini dəqiq bilmirəm, çünki
Video stat əlimdə yoxdur. Amma məncə məsələnin konkret cavabı verilməli idi. Azərbaycanda uşaq pulu mövzusu üçün şəxsən hazırladığım araşı təqdim edirəm. Ölkəmizdə ondan çox sosial dəstək ödəniş növü uşaqların sosial müdafiəsinə yönəlib. Sağlamlıq imkanları məhdud 18 yaşa dək uşaqlar. Müavinət və qulluğa görə təqaüd alan belə uşaqların sayı 55 min nəfərdir. Şəhid ailələrinin və müharibə əlillərinin uşaqları. Onların sayı 12 mindir. 5-dən çox uşağı olan qadınların uşaqları 10 min uşaq. Müddətli həqiqi hərbi xidmət qulluqçularının uşaqları 150 uşaq. Çernobil qəzası ilə əlaqədar 1-ci və 2-ci dərəcə əlilliyi olan yaxud vəfat etmiş valideynlərin övladları 500 uşaq. Az təminatlı, yəni ünvanlı dövlət sosial yardımı alan ailələrin 1 yaşa dək uşaqları 1500 uşaq. Yeni doğulan uşaqlara görə bir dəfəlik müavinət ödənilir. Hər il orta hesabla 120 min uşaq. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumları, yəni himayəçiləri aylıq sosial müavinətlə təmin edilirlər. Bu isə 300 uşağı əhatə edir. Ailə başçısını itirmiş ailələrin üzvləri aylıq sosial müavinət və ya əmək pensiyası ödənilir ki, həmin ailə üzvlərinin 80%-dən çoxu uşaqlardır, 170 min uşaq. Ünvanlı dövlət sosial yardımı alan ailələrin üzvlərinin 54%-i uşaqlardır, 130 min uşaq. Sığorta olunanlara da 3 yaşına dək uşaqlara qulluğa görə müavinət ödənilir, 35 min uşaq. Xüsusi qayğıya ehtiyacı olan uşaqlar sosial xidmətlərlə təmin olunurlar, 8 min uşaq. Dövlət ehtiyacı olan hər bir uşağı sosial təminatla əhatə edir. Bugün dövlətin sırf uşaqların sosial müdafiəsi üçün ayırdığı 100 milyonlarla manat vəsait vaxtı ilə uşaq pulu verilərkən ayrılan vəsaitdən dəfələrlə çoxdur. Ölkəmizdə əhalinin sabit artım dinamikası mövcuddur və son illərdə əhali sayı 10 milyonu ötüb. Dövlət üçün prioritet vəzifə insan kapitalının inkişaf etdirilməsidir. Əlavə resurslar əmək haqlarının artımına, layiqli əməyin təminatına, təhsilə, elmə, sosial məsələlərin daha kompleks həllinə yönəldilir. Dövlət başçısının fərman və sərəncamları ilə son 3 ildə ölkədə reallaşan inqilabi sosial islahatlar, habelə yeni fərman və sərəncamlarla, gələn ilin əvvəlindən sosial ödənişlərdə ediləcək artımlar, xüsusilə də uşaqlara yönələn sosial ödənişlərin ciddi şəkildə bir sıra hallarda 3 dəfəyə yaxın artmasını təmin edib. Məsələn, sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara müavinət yeni fərmanla 150 manatdan 2022-ci ilin əvvəlindən 200 manata çatdırılıb. Onlara qulluğa görə 2019-cu ildə prezidentin aylıq təqaüdü də təsis olunub ki, yeni fərmanla həmin təqaüd də 60% artımla 50 manatdan 80 manata çatdırılıb. Beləliklə sağlamlıq imkanları məhdud uşaqlar üçün sosial ödəniş 2019-cu ilin əvvəlində cəmi 82 manat idisa, gələn ilin əvvəlindən həmin məbləğdən 3,4 dəfə çox olmaqla onlar üçün müavinət 200 manat və təqaüd 80 manat formasında aylıq 280 manat sosial ödəniş ediləcək. Ailə başçısını itirməyə görə müavinət hər ailə üzvü üçün 80 manatdan 100 manata çatdırılır. Bununla da 3 il əvvələ, yəni 68 manata nisbətən həmin müavinət 47% artırılıb. Bu müavinəti də alanların böyük əksəriyyəti uşaqlardır. Müddətli hərbi xidmətdə olan hərbçilərin uşaqlarına müavinət 3 il əvvəl 68 manat, 2019-cu ilin aprelindən 100 manata çatdırılıb. Yeni fərmanla isə 2022-ci ilin əvvəlindən 120 manat təşkil edəcək. Son 3 ildə bu müavinət 77% artırılıb. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına, yəni himayəçilərinə müavinət 100 manatdan 120 manata çatdırılır. Bununla da həmin şəxslər üçün müavinətdə 3 il əvvələ, yəni 61 manata nisbətən təqribən 2 dəfə artım baş verir. 5-dən çox uşağı olan qadınlara hər uşağa görə aylıq müavinət isə 55 manatdan 70 manata çatdırılır. Ümumilikdə son 3 ildə bu müavinət 2,1 dəfə artırılaraq 33 manatdan 70 manata çatdırılıb. 1 yaşına dək uşağı olan az təminatlı ünvanlı dövlət sosial yardımı təyin edilmiş ailələrə hər uşağa görə müavinət isə yeni fərmanla 55 manatdan 70 manata çatdırılıb. Bununla da həmin uşaqlar üçün müavinətdə 3 il əvvələ, yəni 45 manata nisbətən 56% artım baş verir. Övladlığa götürülən uşağa, o cümlədən sağlamlıq imkanları məhdud uşağa görə müavinət 2021-ci ilin əvvəlindən təsis olunub və yeni fərmanla bu müavinətdə 25% artırılaraq hər uşağa görə 160 manatdan 200 manata, sağlamlıq imkanları məhdud hər uşağa görə isə 480 manatdan 600 manata çatdırılıb. Uşağın anadan olmasına görə bir dəfəlik müavinət 200 manatdan 300 manata çatdırılıb. Bu müavinət 3 il əvvəlki məbləğlə, yəni 109 manatla müqayisədə 2,8 dəfə artırılıb. Göründüyü kimi uşaqlara yönələn və birbaşa ünvanlı xarakter daşıyan sosial ödənişlərdə son illərdə ciddi artımlar var. Əslində vəziyyət bundan ibarətdir. Yəqin ki, nazir uşaq pulu sualı ilə müraciət edənlərə bu arayışı təqdim etməlidir. Çünki burdan görünür ki, uşaqlara yönələn və birbaşa ünvanlı xarakter daşıyan sosial ödənişlərdə, xüsusilə son illərdə ciddi artımlar var. Mövzu bu anlayışdan sonra əslində bağlanmalıydı. Amma bağlamır. Ona görə ki, bu informasiyanı verməli olanlar
Qaraquruh yaltaqlarının təhdidi, təzyiqi, linçinə məruz qoyulurlar. Yaxud başqa bir mümkün cavab. Biz bilməliyik ki, işğaldan azad edilən torpaqların bərpa olunaraq tez bir zamanda Azərbaycanın tam hüquqlu, həyata qabil üzvlərinə çevrilməsi üçün bu saat bir maliyyə səfərbərliyinə ehtiyac var Azərbaycanda. Ölkə nəhəng bir ərazidə bərpa və quruculuq işləri aparır. Orada yaşayanlar arasında elə bugün uşaq pulu adı altında hədəfə gətirilən minlərlə körpə də yaşayacaq. Yəni, insanların sosial cəhətdən, zəif yerindən vurmaqla pozuculuq yaratmaq cəhdi kişilikdən deyil. Elçi bəy demişkən. Əmək və əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev ilə müsahibəni təqdim edəcəm. Amma bu müsahibədən əvvəl istərdim ki, qara yuruq başların bəzən özlərinə lider adlandırdıqları Elçi bəyin çıxışından bir parçanı dinləyək. Söhbət fəhlə və tələbələrin təqaüdlərinin maaşlarının artırılması ilə əlaqədar səslənən tələblərdən bu çağırışlara o zamanınki prezidentin münasibətinə gedəcək. Bu misalı ona görə sizə təqdim edirəm ki, hələ 1993-cü ilin əvvəlində qara yuruqçular eyni üsulla mübarizə aparırlar və hakimiyyət komandasının o zamanki üzvləri Elçi bəyi ona xas olmayan sərt ifadələr işlətməyə vadar etmişdilər. Dinləyək. Yetirən şuarından da yazır. Fəhlənin və tələbənin maaşı artırılsın. Bu demagogiyadır. Bu deyil, bu mərdlik deyil. Bu Azərbaycan xalqına xas kişilik deyil. Bunun hamısını dövlətə qarşı çevirmək. Zavodun direktorundan soruşmaq lazım ki, qardaş, mənim maaşımı artır. Bu dünyada bu cürdür. O da desin ki, tapamıram, gəlsin maliyyə nazirindən danışsın və yaxud və s. və ilə. Hə, dövlətə qarşı, dövlət eləyir. Dövlət eləyir. Dövlət eləyir. İndi isə nazir Sahil Babayevin müsahibəsinə baxın, xahiş edirəm. Maraqlı, xeyli yeniliklərlə tanış olacağınız bir müsahibədir. Nə artdı, daha nə artacaq, gələn il bizi bu sahədə ümumiyyətlə nə gözləyir? Prezidentin sosial dövlət fəlsəfəsinə görə 2022-ci il nə qədər yeni olacaq? Bir sözlə, suallarımız çoxdur. Baxın, müsahibədən sonra başqa bir nazirin, Emin Əmrullayevin üzərinə gedən dırnaqarası savadlarla da işimiz olacaq. Cənab Nazir, yeni Fərman bəy sərəncamlardan aydın olmuş ki, 2022-ci ildə sosial islahatlar ilə olacaq. İlk sualımız da bu islahatların önündə gedən əmək haqqı artımı ilə bağlıdır. Gəlin informasiyalarımızı bir də təzəliyə. Bu həftə ərzində bu çox aktual mövzu olub və bütün kütləvi informasiya vasitələri də bunun üzərində dönə-dönə işləyib. Kimlərin əmək haqqı artırılacaq? Minimum əmək haqqı ilk pillədə, bəs vahid tarif cədvəli üzrə başqa pillələrdə hansı artım olacaq? Xoş gəlmisiniz, Mirşan müəllim. Həqiqətən də çox doğru qeyd etdiniz. Növbəti ildə Azərbaycanda sosial islahatlar ili kimi yadda qalacaqdır. Ümumiyyətlə, ölkə başçımızın siyasətində həyata keçirdiyi tədbir və proqramlarda sosial sahə hər zaman öz prioritetliyini qoruyur və çox deyil cəmi son 3 ilə biz nəzər salsaq, görərik ki, hər il demək olar ki, çox geniş sosial islahatlar proqramı icra olunubdur. Təkcə 2019-cu ildə 4.200.000 insanı əhatə edən böyük sosial islahat paketləri icra olundu. 20-ci ildə pandemiyanın təsirlərinin yumşaldılması üçün böyük paket vətəndaşlarımız üçün icra olundu və əlbəttə ki, cari ildə də, post-müharibə dövründə də bu sosial islahatlar davam etdirildi. Cənab Prezidentin imzaladığı son fərman və sərəncamlarla Azərbaycanda minimum əmək haqqı 250 manatdan 300 manata çatdırıldı. Vahid tarif cədvəli üzrə əmək haqqı alan şəxslərin hər birinin vəzifə maaşları artırıldı. Eyni zamanda müəllimlərimizin də əmək haqqları ciddi şəkildə artırıldı. Ümumilikdə əmək haqqı islahatı 1 milyon şəxsi əhatə edir və bu məqsədlər üçün ayrılan vəsait 740 milyon manatdan artıqdır cəmi bir il ərzində. Yəni, bu davamlı ödənişdir və hər il 740 milyon manat məhz bu məqsədlər üçün dövlət büdcəsindən ayrılır. Minimum əmək haqqı həm vahid tarif cədvəli üzrə işləyən 400 min dövlət sektorunda çalışan vətəndaşımızın əmək haqqlarını artıracaqdır. Eyni zamanda özəl sektorda da təqribən 300-400 min insan əmək haqqlarının artımına səbəb olacaqdır. Bizim gözləntimiz ondan ibarətdir ki, vahid tarif cədvəli üzrə işləyənlərin əmək haqqları orta hesabla aylıq 80 manat artacaqdır.
Ve bu çok geniş sektördür. Burada sosyal sahada işleyen vatandaşlarımız da var. Burada medeniyet sahasında işleyenlerimiz var. Kommunal sektörde işleyenlerimiz var. Yani çok geniş bir spektri əhatə edən əmək haqqı islahatıdır. Ve eyni zamanda özel sektörde de qeyd etdiyim kimi minimum əmək haqqı 300 manata qalxdığı üçün xüsusilə aşağı əmək haqqı alan insanlarda bu ciddi bir artımla nəticələnəcək. Müəllimlərimizdə isə əmək haqqı artımı orta hesabla aylıq 110 manat olacaqdır və təqribən 165 min müəllimimizin əmək haqqları dediyim kimi bu paket çərçivəsində artırılacaqdır. Minimum əmək haqqının artırılmasının bir digər istiqaməti də əmək haqqlarının ədalətli bölgüsü baxımından çox önəmlidir. Və Azərbaycanda əgər cəmi 3 il öncəyə nəzər salsaq, xalis minimum əmək haqqının xalis orta əmək haqqına nisbəti 26% idi. Artıq bu rəqəm 38%-ə çatıbdı və biz düşünürük ki, növbəti ilin artımı ilə orta əmək haqqı artımında nəzərə aldıqda biz bu rəqəm artıq 40%-ı keçəcəkdir. Bu da çox önəmli bir indikatordur. Avropa sosial xartiyası ilə ölkələr üçün müəyyən edilmiş normativə biz ciddi şəkildə yaxınlaşırıq. Ümumiyyətlə, minimum əmək haqqının ədalətli bölgüsü onu tələb edir ki, xalis minimum əmək haqqının orta əmək haqqına nisbəti davamlı şəkildə artırılsın və 50%-ə yaxınlaşdırılsın. Bu, dediyim kimi, əmək haqqı sisteminin ədalətli bölgüsünün bir göstəricisidir. Digər tərəfdə isə ölkəmizdə yaşayış minimumu növbəti il üçün bildiyiniz kimi deməli 210 manat məbləğində müəyyən edilibdir və minimum əmək haqqının artımı bizə imkan verəcək ki, artıq minimum əmək haqqı yaşayış minimumu təqribən 43% üstələyəcəkdir. Bu da çox önəmli indikatordur. Bizim əmək haqqı sisteminə nəzər saldıqda bizim qarşımıza duran önəmli hədəflərdən biri ondan ibarət idi ki, Azərbaycanda minimum əmək haqqının yaşayış minimumunun 1.5 dəfəsinə çatdırılması və bu sahədə biz çox ciddi irəliləyiş əldə edirik. Əgər ümumilikdə bu islahatların ardıcıllığına baxsaq, son 3 ildə minimum əmək haqqı 2.3 dəfə artmış olur, median əmək haqqı təqribən 2 dəfə artmış olur, əmək haqqı fondu təqribən 2 dəfə artmış olur və əlbəttə ki, əmək müqavilələrinin sayındakı artım olan 30%-li, yəni 400 minlik əmək müqavilələrinin artımını da qeyd etməliyəm. Yəni, bunun ardıcılığına düzgün nəzər saldıqda, həqiqətən də Azərbaycanda əmək haqqı sistemində çox ciddi və çox önəmli addımların atıldığı görülür. Cəmi 3 il ərzində əmək haqqı fondunun 2 dəfə artırılması, minimum əmək haqqının 2.3 dəfə artırılması, bu çox önəmli addımlardır, çox ciddi addımlardır və çox ciddi resurslar hesabına başa gələn addımdır. Bir daha bu onun göstəricisidir ki, Azərbaycan hökuməti sərbəst resurslarının böyük əksəriyyətini məhz insanların rifahının yaxşılaşdırılmasına yönəldir, onların əmək haqqlarının artımına yönəldir. Sami əlim, geniş əhali kateqoriyaları var ki, artıq onlar öz sosial ödənişlərində, müavinət və təqaüdlərində artımı gələninin əvvəlindən hiss edəcək. Nə qədər insan və hansı kateqoriyalara aid şəxslərdən söhbət gedir? Şahin müəllim, cari islahatlar paketinin önəmli bir istiqaməti də qeyd etdiyiniz kimi müavinət, təqaüd və minimum pensiyanın artırılması məsələsidir və bununla bağlı artıq cənab prezident müvafiq fərman sərəncamları imzalayıbdır. Bu, deməli, islahat paketinin bu hissəsi təqribən bizim 732 min vətəndaşımıza əhatə eləyəcəkdir və onların müavinat və təqaüdlərinin artımı üçün orta hesabla 200 milyon manatlıq bir büdcə müəyyənləşdirilmişdir gələn ilin dövlət büdcəsində. Bu, hansı kateqoriyalar artırılıbdır? İlk öncə, əlilliyi olan şəxslərdə onlara ödənilən müavinat, onlara qulluq edən şəxslərə ödənilən prezident təqaüdü ciddi şəkildə artırılır. Əlilliyi olan şəxslər üçün orta hesabdan 40% artırılır, qulluq təqaüdləri orta hesabdan 60% artırılır. Digər tərəfdən yaşa görə müavinatlar, ailə başçısını itirməyə görə müavinatlar ciddi şəkildə artırılır və bunlar da böyük bir kontingentimizi bizim əhatə edir. Elmi dərəcələrə görə, elmi adlara görə, fəxri adlara görə ödənişlər cənab prezidentin təqaüdləri artırılır. Tələbələr, təqribən 132 min tələbə
tələbəni əhatə edən böyük bir islahat paketi çərçivəsində onlara ödənilən tələbə təqaüdləri artırılır. Yəni, kifayət qədər geniş bir paketdir. Burada da mən xüsusi olaraq vurğulanmaq istəyirəm ki, son 3 ilin ardıcılığına nəzər salsaq, biz ciddi şəkildə bu sahədə davamlı və ardıcıl sosial islahatları görə bilərik. 2019-cu ildən bugünə dək sosial ödənişlərimiz təqribən 60% artıbdır. Bu 2 milyard 400 milyon manatdan çox vəsait deməkdir. Eyni zamanda orta pensiyamız 60% artıbdır. Minimum pensiyamız hal-hazırda parlamentdə müzakirədədir. Parlamentimiz tərəfindən qəbul edildikdən sonra artıq 2,2 dəfə artmış olur. 110 manatdan artıq 240 manata çatmış olur. Orta pensiyamız dediyim kimi 60% artıbdır. Müavinatlarımız büdcə olaraq 2,5 dəfə artıbdır. Adam başına biz nəzər saldıqda isə 3 dəfə artıbdır. Prezident təqaüdləri 4 dəfə artıbdır. Yəni, bugün biz bu rəqəmlərə nəzər saldıqda çox açıq şəkildə görürük ki, sosial ödənişlərlə bağlı dövlət ardıcıl öz islahatlarını davam etdirir və bütün bu istiqamətlər üçün bugünə dək 2,4 milyard manat əlavə vəsait ayrılmışdı. Növbəti ilində paketi bunun üzərinə gələndə artıq bu rəqəm 2,6-2,7 milyard manatı keçmiş olacaqdır və cəmi 3 il ərzində bu qədər əlavə vəsaitin bu istiqamətə yönəldilməsi əlbəttə ki, bir daha ölkəmizin sosial yönümlü siyasətini, sosial dövlət konsepsiyasını göstərir. Müzəffər Ali Başkomandanımız müharibəyə qüdrətli, silahlı qüvvələrlə daxil oldu və Azərbaycan Ermənistan üzərində qələbə qazandı. Və post-müharibə dövrünə də biz güclü sosial müdafiə ilə daxil olduq. Çox istərdim ki, post-müharibə dövründə şəhid ailələri və müharibə iştirakçıları ilə bağlı görülən dəstək tədbirlərində danışaq. Mirşah Əməm, ümumiyyətlə, post-müharibə dövründə bizim qəhrəmanlarımızın, müzəffər ordumuzun nümayəndələrinin sosial müdafiəsi ölkə başçımız tərəfindən əsas prioritetlərdən biri olaraq müəyyən edildi və təsadüfü deyil ki, müharibədən həmən sonra Cənab Prezidentin müvafiq fərmanları ilə şəhid ailələrinə, müharibə əlillərinə ödənilən təqaüdlərin məbləğləri ciddi şəkildə artırıldı. Təqribən orta hesabdan 60%-ə yaxın artırıldı və bizim qarşımıza da hədəf qoyuldu, tapşırıq verildi ki, bu kateqoriyadan olan insanlarımızı maksimal səmərəli, effektiv və sürətli şəkildə sosial tədbirlərlə əhatə edək. Bugünə dək mən qeyd edə bilərəm ki, artıq 40 mindən çox şəhid ailəsi üzvümüz, müharibə əllimiz, müharibədə xəsarət alan vətəndaşlarımız nazirliyin müxtəlif qurumlarından 46 min xidmət alıblar. 20 minə yaxın sosial ödənişlər təyin edilibdir. 10 minə yaxın bu kateqoriyadan olan vətəndaşlarımız müxtəlif məşğulluq tədbirlərinə, həm işə düzəltmə, özünü məşğulluq proqramı, məşğulluq marafonu çərçivəsində olan vakansiyalara işə düzəltmə, bu kimi proqramlarının əhatə olunublar. Təqribən 10 minə yaxın şəhid ailəsi üzvü və müharibədə xəsarət alan əsgərlərimiz müxtəlif psixoloji, sosial psixoloji reabilitasiyaya cəlb olunublar. 1300-ü tam reabilitasiya mərkəzlərində dəstək alıblar. 180 bizim qazimizə 189 ən müasir elektron protezlər təmin edilib ki, onlar da onların itirilmiş əzalarının funksionallığını demək olar ki, böyük ölçüdə kompensasiya edir və bugün dünyada mövcud olan ən müasir protezlərdir və burada da hörmətli birinci vitse prezidentimizin təşəbbüsü ilə Avropanın ən qabaqcıl şirkətləri cəlb edildi və demək olar ki, öz əzalarını itirən və protezləşməyə uyğun olan qazilərimizin mütləq əksəriyyəti bu proqram çərçivəsində protezlərlə təmin olundu. Bir qismi isə, kiçik bir qismi isə hal-hazırda müvafiq müalicələri davam edir və yekunlaşan kimi biz düşünürük ki, növbəti bir həftə 10 gün ərzində onlar da protezlərlə təmin ediləcəklər. Əlavə olaraq ölkə başçımız böyük mənzil təminatı proqramını elan etdi və artıq mən qeyd edə bilərəm ki, bugünə 2750 şəhid ailəsi və müharibə əllimiz Bakı, Sumqayıt və Abşeronda
ən müasir yaşayış komplekslərində mənzillərlə təmin olunublar. Vətən müharibəsində sağlamlığını itirən əlillərimiz deməli, avtomobil təminatı proqramı ilə 164 avtomobillə təchiz olunublar. Növbəti illərdə də bu proqramlar ardıcıl olaraq icra olunacaqdır. Yəni, bu tədbirlər kompleks tədbirlərdir, həm davamlı sosial ödənişləri, həm onların rehabilitasiyası, məşğulluğu, mənzil təminatı, avtomobil təminatı gördüyünüz kimi ancaq bir nazirlik tərəfindən icra olunan proqramlardır. Bundan əlavə olaraq Azər Sığorta tərəfindən onlara bir dəfəli ödənişlər edildi, Yaşad Fondu tərəfindən onlara ciddi dəstək proqramları icra edildi, Səhiyyə Nazirliyimiz və İcbari Tibbi Sığorta Agentliyi tərəfindən onların müalicəsindən bağlı çox ciddi addımlar atıldı. Yəni, bu kateqoriyadan olan, xüsusilə şəhid ailəsi, müharibədə xəsarət almış, yaralanmış bütün əsgərlərimiz çox ciddi proqramlarla əhatə olundular və bu proqramlarda ardıcıl və davamlı olaraq icra ediləcəkdir. Mən xüsusi olaraq vurğulamaq istəyirəm ki, Cənab Prezident bu sahədə işin əlaqələndirilmiş şəkildə qurulması, koordinasiya olunması üçün DOST mərkəzlərində vahid əlaqələndirmə mərkəzinin yaradılmasına dair də sərəncam imzaladı 21-ci ilin yayında və qısa müddət ərzində bu mərkəzlər yaradıldı. Artıq sentyabr ayından onlar tam şəkildə fəaliyyətə başladılar və bu mərkəzlərdə 6 mərkəzi icra hakimiyyəti orqanları, ha belə yerli icra hakimiyyəti orqanlarının iştirakı ilə qazilərimizin müraciəti, şəhid ailələrimizin müraciəti operativ surətdə icra olunur. Bugünədək mən qeyd edim ki, 5500-ə yaxın qazimiz, şəhid ailəsi üzvümüz məhz DOST mərkəzlərində vahid əlaqələndirmə mərkəzi mexanizmi vasitəsilə müxtəlif xidmətlərlə əhatə olunublar. 2019-2021-ci illərdə 5 DOST mərkəzi yaradıldı. Növbəti il üçün bu istiqamətdə, sosial sahədə, rəqəmsal platformaların genişləndirməsi üçün hansı işlər planlaşdırılır? Müşahim mən, bizim ümumiyyətlə qarşımıza qoyduğumuz hədəflər qeyd etdiyimiz kimi müxtəlif sosial proqramların genişləndirilməsi, sosial ödənişlərin artırılması, sosial sahədə belə deyək, bu islahatlarla yanaşı, eyni zamanda inzibati bürokratik praktikanın da təkmilləşdirilməsidir. Və bu istiqamətdə biz iki ana hədəf müəyyən elədik. Birinci ana hədəfimiz elektronlaşma ilə bağlıydı. Və bu sahədə nazirlik artıq çox ciddi irəliləyiş əldə edibdir. Bugün nazirliyin 103 xidməti tam elektron platformalar üzərindən göstərilə bilir. Növbəti ildə də daha 50 xidmətin bu istiqamətdə elektronlaşdırılmasını biz gözləyirik və beləliklə növbəti il ərzində artıq bizim mövcud 175 xidmətimizin 154-ü tam elektron platformalardan icra ediləcəkdir. Digər xidmətlər isə məhz əyani təmas tələb etdiyinə görə qeyri-mümkündür onların elektronlaşması. Misal olaraq qeyd edə bilərəm ki, tənha ahıl şəxslərə evdə xidmət. Burada bir məna olaraq müraciət elektronlaşdırılacaqdır, lakin xidmətin özünün göstərilməsi yenə də əyani göstərilməlidir. Yəni, xidmətin spesifikasından irəli gələrək. Və elektronlaşma nəticəsində bizim cari ilin 11 ayında əldə etdiyimiz nəticələr də çox uğurludur, mən düşünürəm. Bugün 11 ay ərzində biz artıq 14 milyondan artıq vətəndaşımıza sırf elektron platformalar üzərindən xidmət göstərmişik. Paralel olaraq 250 mindən artıq pensiya, müavinət, təqaüd, yəni sosial ödənişlərin təyinatı proaktiv olaraq vətəndaşın nəinki hansısa bir idarəyə getməsi, hətta elektron müraciəti olmadan belə icra edilibdir. Dövlət qurumlarının sorğuları üzərindən, elektron hökumət üzərindən isə 120 milyondan artıq xidmət göstərmiş. Yəni, ümumilikdə bugün elektron xidmətlər 11 ay ərzində 146 milyonu keçibdir. Və bu, əlbəttə ki, 10 milyon əhalisi olan Azərbaycan üçün kifayət qədər ciddi və böyük göstəricidir. Orta hesabla hər vətəndaşımız üzrə 14-15 xidmət elektron formatda göstərilmişdir. Və bu proqramımızda biz davam etdirmək niyyətindəyik. Elektron xidmətlər, biz düşünürük ki, Azərbaycanın dövlət xidmətlərinin göstərilməsi sahəsində təqdim etdiyi ən önəmli alətlərdən biridir və bu həm məmur vətəndaş təmasını aradan qaldırır, həm şəffaflığı tam şəkildə təmin edir və eyni zamanda sürətli operativ xidməti təyin edir. Amma əlbəttə ki, anlayırıq ki, vətəndaşlarımızın müəyyən bir kateqoriyası heç də elektron xidmətlərdən aktiv istifadəçi deyil. Onlar üçün də vahid pəncərə mexanizmi hazırlandı və birinci vitse-prezidentimizin təşəbbüsü olaraq 2018-ci ildə
Cənab Prezidentin müvafiq fərmanıyla dost agentliyi yaradıldı. Siz doğru buyurdunuz, artıq ötən dövr ərzində 5 dost mərkəzi yaradılıbdır. Hal-hazırda daha 7 mərkəz üzərində iş aparılır və biz düşünürük ki, növbəti il ərzində həm Bakıda sonuncu mərkəzimizin açılışını təmin edə biləcəyik, eyni zamanda Azərbaycanın müxtəlif iqtisadi rayonlarında da bir sıra dost mərkəzlərinin açılışını təmin edəcəyik. Bu il 2 mərkəzimiz açılmışdı. Həm Binəqədi rayonunda yerləşən 4 saylı, eyni zamanda ilk dəfə Bakıdan kənarda Abşeron rayonunda dost mərkəzinin açılışını biz təmin edə bildik. Növbəti ildə bu sayın daha da artacağını gözləyirik və mən dost mexanizminin uğuruna dair də məlumatları təqdim eləmək istəyərdim ki, fəaliyyət ilk mərkəz 19-cu ilin mayında açılmışdı. Və fəaliyyət göstərdiyi 19-cu ildən bugünə qədər dost mərkəzlərində artıq 650 mindən çox vətəndaşımız xidmət alıbdır. Və mərkəzlərin sayı artdığına görə bunun böyük bir hissəsi bu ilə düşür. Təqribən 400 minə yaxın vətəndaşımız 11 ay ərzində dost mərkəzlərində xidmət alıblar və onların hər birinin verdiyi məmnunluq qiymətləndirilməsinə görə vətəndaş məmnunluğumuz 97.4%-dir. Bu bizim üçün çox önəmli göstəricidir və bu göstəricinin belə yüksəklərdə saxlanılması üçün biz əlimizdən gələni edirik və edəcəyik də. Mən düşünürəm ki, dost mexanizmi vətəndaş-məmur təmasında öz yeniliklərini gətirməklə, vətəndaşa xidmət prinsipini gətirməklə, inzibati idarəçilikdən məhz vətəndaşa xidmət modelinə keçiddə çox önəmli bir nümunədir və bu istiqamətdə inkişaf edəcək ki, artıq, məsələn, biz qeyd edə bilərik ki, əgər dost konsepsiyası hazırlananda, ilk dost mərkəzi açılanda bizim cəmi 126 xidmətimiz vardırsa dost mərkəzlərində, bugün bu xidmətlərin sayı 155-i keçibdir. Yəni bu xidmətlərin də sayı genişlənir, əhali olaraq da xidmət dairəmizə daha da genişlənir. Bakı şəhəri artıq qeydiyyat prinsipindən asılı olmayaraq bütün dost mərkəzləri tərəfindən əhatə olunubdur. Yəni Bakı şəhərində yaşayan hər bir vətəndaşımız rayon qeydiyyatından asılı olmayaraq istənilən dost mərkəzində bu xidmətləri alır. Bu da bir önəmli göstəricidir ki, ilk mərkəzin açılmasından cəmi 2 il vaxt keçməsinə baxmayaraq artıq Azərbaycanın paytaxtı Bakı şəhəri tam şəkildə dost şəbəkəsi ilə əhatə olunubdur. Regionlarımızda da biz bu sürəti ardıcıl olaraq aparacaq və mən düşünürəm ki, qısa müddət ərzində bu şəbəkə bütün ölkə üzrə regionlarımızda əhatə edəcəkdir. Dost mərkəzlərində olan önəmli digər bir mexanizm də könüllü dost mexanizminə toxunmaq istəyirəm. Bura bizim gənclərimizin çox böyük marağı var və çox belə sevindirici haldır ki, mən vurğulayım, artıq 47 min gəncimiz məhz dost könüllüsü olmaq üçün müraciət ediblər. Təəssüf ki, mərkəzlərimizin sayı hələli məhdud olduğuna görə biz onlardan hələli kiçik bir qismini cəlb edə bilmişik. Lakin mərkəzlərimizin sayı genişləndirdikcə biz dost könüllüsü olaraq müraciət edən bütün gənclərimizi cəlb etməyə çalışacağıq. Eyni zamanda hal-hazırda virtual dost proqramı aplikasiyası üzərində iş aparılır. O da yekunlaşdıqdan sonra artıq bizim virtual könüllülərimiz də aktiv şəkildə bu işlərə cəlb olunacaqdır. Xüsusi şəraitdə dost özü necə göstərdi? Nəzərə alsaq ki, COVID-19, pandemiya şəraiti, 44 günlük vətən müharibəsi, dost xidmətlərinin bu perioda uyğun olaraq müəyyən üstün cəhətləri qeyd elədiniz. Hansı problemlər üzərində, yaxud hansı problemlər üzərində təkmilləşdirilmiş işi aparmaq ehtiyacı yarandı? Yoxsa heç nəyə ehtiyac qalmadı, elə dost özünü doğrultdu? Mirşahin müəllim, ümumiyyətlə pandemiya dövründə, post-müharibə dövründə əlbəttə ki, dost mexanizmi bizə çox ciddi dəstək verdi. Həm operativ qərargahın biz qərarlarına nəzər salsaq, əksər dövlət qurumlarında əyani qəbullar məhdudlaşdırılmışdı pandemiya səbəbindən. Və əsas vətəndaş qəbulu ilə fəaliyyət göstərən bir sıra qurumlarımız qalmışdı ki, dövlət xidmətləri sahəsində də bu yükün önəmli, mən deyərdim, əsas hissəsini əlbəttə səhiyyə orqanlarımızla yanaşı, asan və dost çəkdi. Bütün pandemiya dövründə nazirliyin heç bir strukturunda qəbul keçirə bilmirdi və faktiki olaraq dost mexanizmi və elektron xidmətlər bizim fəaliyyətimizi pandemiya dövründə tam şəkildə əhatə elədi. Yeniliklər nə oldu? Əlbəttə biz infrastruktur baxımından uyğunlaşmalar apardıq.
məsafə qorunması ilə vətəndaşların qəbul imkanlarını yaratdıq. Elektron müraciət imkanlarını genişləndirdik dosta. Elektron növbə imkanlarını genişləndirdik dosta. Eyni zamanda dostun virtual məkanda və çağrı mərkəzləri üzrə xidmətlərini ciddi şəkildə genişləndirdik. Biz xüsusi olaraq gördük ki, çağrı mərkəzinin ilkin olaraq illik 250-300 min zəngə uyğunlaşdırılmış bir dizaynla hazırlanmışdı. Ona uyğun işçi sayıyla hazırlanmışdı və infrastrukturla hazırlanmışdı. Pandemiya dövründə biz müraciət sayının kəskin artdığını gördük çağrı mərkəzlərinə və o infrastruktur genişləndirdi. Mən bu il deyim sizə 11 ay ərzində artıq Dost Agentliyinin çağrı mərkəzi 700 minə yaxın zəng qəbul edibdi. Və orada da biz məmnunluq səviyyəsini ciddi şəkildə artıra bildik. Əgər çağrı mərkəzi ilk fəaliyyətə başlayanda orada məmnunluq səviyyəsi 60-70% ətrafındaydısa, artıq 90% çatır. Və bu da bir bizim üçün önəmli bir göstərici oldu. Xidmət pasportlarını təkmilləşdirdik. Vətəndaşa minimum sənəd tələbini yaratmaq üçün biz xidmət pasportlarını inkişaf etdirdik və müxtəlif mənbələrdən özümüzün ala biləcəyi bütün məlumatları topladıq. Yəni pandemiya bir tərəfdən müxtəlif məhdudiyyətlər gətirsə də, eyni zamanda pandemiya yeni imkanlar açdı, təkmilləşmələr üçün yeni imkanlar açdı və bu imkanlar çərçivəsində təkcə bir məqamı vurğulayım ki, ötən ilin aprel ayında bir ay ərzində 22 müxtəlif qurumun data bazaları inteqrasiya olundu ki, o xidmətlər elektron platforma üzərindən daha yaxşı göstərilə bilsin. Ona görə də mən düşünürəm ki, əlbəttə biz pandemiya dövründə də, post-müharibə dövründə də qarşıya çıxan bütün bu çətinliklərdən müvafiq nəticələr çıxarırıq və işimizi daim təkmilləşdirməliyik. Çünki sosial sahə elə bir istiqamətdir ki, bura daimidir və daim dəyişir, daim təkmilləşir, ehtiyaclar da artır, çətinliklər də artır, istəklər də artır. Mən məsələn məşğulluqla bağlı qısa bir rəqəm səsləndirim. Əgər biz 18-ci ildə məşğulluq proqramları üçün elanlar verəndə cəmi 4-5 min insanın marağını görürdüksə, onları cəlb edə bilirdiksə, artıq bu il bizə 80 minə yaxın müraciət oldu. Elə icazə versəniz, cənab nazir, növbəti sualı məşğulluğa və İqtisadi fəallığın artmasına yönələn dəstək proqramlarına yönəltmək istəyirəm. Çünki Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi təkcə nazirlik deyil, həm də bir fəlsəfədir. Dövlətin müdafiəsi öz yerində, özünün məşğulluq həm də özünün müdafiədir bu baxımdan. Şahim əm, məşğulluq hər bir dövlətin, belə deyək də, iqtisadi, sosial siyasətinin əsasını təşkil edir. Çünki dövlətin inkişafının ana yolu aktiv dəstək tədbirləridir. Yəni vətəndaşa imkan yaratmaq, işləmək, öz qazancını, öz rifahını təmin etmək imkanı yaratmaqdır. Ona görə də biz məşğulluq sahəsində proqramlarımızı, əhatə dairəmizi ciddi şəkildə genişləndirmişik. Elə bayaq gətirdiyim nümunə də ondan irəli gəlir ki, cəmi 3-4 il ərzində əgər buna maraq, müraciət, istək belə ciddi şəkildə 15-20 dəfə artırsa, deməli, insanlar bunun nəticəsini görür, xidmətin keyfiyyəti yaxşılaşdıqca buna müraciət edənlərin də sayı artır, bundan yararlanmaq istəyənlərin sayı da artır. Özünü məşğulluq proqramı bu il artıq 16 min ailəni əhatə edir. Növbəti illərə də bu dinamikanı biz saxlamağa çalışacağıq. Burada həm işlikdən sığorta fondunun vəsaitləri hesabına bu işlər görülür, eyni zamanda Dünya Bankı ilə imzaladığımız saziş çərçivəsində onlar tərəfindən təqribən 5 min ailə bu il ərzində özünü məşğulluq proqramına cəlb olunubdur. Onların böyük əksəriyyətinin aktivləri təmin olunubdur. Artıq bir digərini isə cari ay ərzində və yanvar ay ərzində təqdim olunacaqdır. Yəni, özünü məşğulluq proqramı bu ailələrə imkan verir ki, öz mikro biznesini qursun. Bu, kənd təsərrüfatı sahəsi də ola bilər, heyvandarlıq, bostançılıq, bağçılıq da ola bilər, bu istehsalat sahəsi ola bilər, bu xidmət sahəsi ola bilər. Müxtəlif istiqamətlərə yönəlmiş bizim 50-dən artıq paketlərimiz var. Və o aktiv məşğulluq paketləri çərçivəsində biz vətəndaşımızın təlimlərini də keçirik, ona uyğun biznes planını da hazırlanmasına ona dəstək veririk və əlbəttə ki, bu aktivlərə təmin edirik. Digər istiqamət aktiv məşğulluq tədbirlərində bizim işə düzəltmə fəaliyyətimizdir ki, bu il 70 mindən artıq, səhv etmirəmsə 75 minə yaxın vətəndaşımız məşğulluq mərkəzləri vasitəsilə müxtəlif vakansiyalara işə düzəldilibdir. Göndərişlər təqdim olunub, işə düzəldilibdir.
İctimai işlər proqramımız var. Hal-hazırda 50 mindən artıq vətəndaşımız deməli yerli icra hakimiyyətlərində, müxtəlif dövlət qurumlarında, dövlət şirkətlərində, bir sıra mərkəzi icra hakimiyyətlərində yaradılmış ictimai işlərə cəlb edilib ki, onlar üçün də xoş xəbər ondan ibarət ki, növbəti ildə minimum əmək haqqı 300 manata qaldırıldığına görə onların da əmək haqqları müvafiq şəkildə 300 manata qaldırılacaqdır. Bu, ixtisassız işçi qüvvəsi üçün yaradılmış bir mexanizmdir. Dediyim kimi də təqribən 51 min insan da cari il ərzində məhz bu proqram çərçivəsində əhatə olunubdur. Paralel olaraq biz peşə hazırlığına ciddi önəm veririk. Çünki əmək bazarı üçün dəyişən bacarıq, deməli, kvalifikasiya tələbatına uyğun işçi hazırlığı da çox önəmlidir. Bu il təqribən biz 9 minə çatdırmaq fikrindəyik, deməli, peşə hazırlığına cəlb edilən şəxslərimizin və burada biz həm özəl sektorun imkanlarından da istifadə etmək istəyirik. Artıq müvafiq qaydalara təsdiq olunubdur. Yalnız Nazirliyin peşə hazırlığı mərkəzləri deyil, özəl sektorda bu sahədə işləyən şirkətlərə də biz açıq dəvət yollamışıq və onların artıq bir çoxu qoşulubdur peşə hazırlığında olan mexanizmlərə. Eyni zamanda ən önəmli olan beynəlxalq ISO standartına uyğun ixtisaslaşmış sertifikata malik işçilərin hazırlanmasıdır. Çünki onlar daha yüksək əmək haqqı ilə istənilən şirkətdə ciddi işləri tapa bilirlər və burada hədəfimiz ondan ibarətdir ki, növbəti ildən ümumi peşə hazırlığına cəlb olunan şəxslərin 30%-ni məhz ISO sertifikatsalı deməli proqramlara cəlb edək, onların ISO sertifikatını əldə etməsini təmin edək və onun nəticəsində onların iş tapmaq imkanlarını da biz genişləndirək. Məşğulluq proqramları ardıcıl olaraq bu formatda icra olunur. Bizim passiv məşğulluq tədbirimiz də var, işdən sığorta ödənişi. Onun da şərtlərinin yumşaldılması üçün hal-hazırda qanunvericilik təklifi Milli Məclisdə müzakirə olunur. Cari həftə ərzində 3-cü oxunuşdan keçməsi gözlənilir. O da passiv tədbir olan işdən sığorta ödənişinin əhatə dairəsini genişləndirilməsi üçün bizim üçün imkanlar yaradacaqdır. Məşğulluq deməli tədbirləri daim artacaqdır və istək onların keyfiyyəti yaxşılaşdıqca müraciət edənlərin sayı da artacaqdır. Bugün artıq bizim elektron bazalarımızda işsizlərlə yanaşı çox böyük sayda iş axtaranlarımız da var. Yəni iş axtaran anlayışı qanunvericidə onu nəzərə tutur ki, bugün hal-hazırda o vətəndaşımızın işi var, o daha yaxşı iş və ya başqa sahədə iş istəyir. Və bugün artıq çox ciddi bir insanlar sayı var ki, hansılar ki iş axtaran kimi məşğulluq mərkəzlərinə müraciət ediblər, yeni iş istəyini oradan istəyirlər. Və bu da əlbəttə ki sevindirici aldı. Deməli, məşğulluq mərkəzlərinin göstərdiyi xidmətlərin keyfiyyəti, təqdim etdiyi alətlər yaxşılaşır ki, bura müraciət də artır, buradan gözləntilər də artır və bu da daimi bir xarakter daşıyacaqdır. Və mən düşünürəm ki, növbəti ildə bizim hazırladığımız əmək və məşğulluq alt sistemi işə düşdükdən sonra biz artıq elektron əmək yarmarkası, elektron əmək birjası, elektron peşə hazırlığı proqramlarını da istifadəyə verəcəyik və artıq qeyd etdiyim kimi, baxın, bu il ərzində biz 70 mindən artıq işə düzəltmə təmin etmişiksə, 16 min ailə özünü məşğulluq, 9 minə yaxın peşə hazırlığı və s. etmişiksə, elektron platformada bu imkanların genişləndirilməsi əlbəttə bu sayın ciddi şəkildə artmasına kömək edəcəkdir və mən düşünürəm ki, növbəti ildə biz daha yaxşı nəticələrlə, rəqəmlərlə vətəndaşlarımıza məlumat, hesabat verə biləcəyik. Bir sualım gələn il Nazirliyin sosial hədəfləri barədə olacaq. Ümumiyyətlə, bu müavinətlərin artımı, sonra pensiyaların artımı və digər artımlar gələn il yenə də ola bilərmi ilin gedişində biz belə faktları müşahidə edəyik? Müşahidəm, ümumiyyətlə, bizim hədəflərimiz, indikatorlarımız bir illə məhdudlaşmır. Ölkə başçısıyla müzakirə edilən, məruzə edilən strateji yol xəritəsi demək olar ki, hər istiqamətimizdə var. Və bunların da böyük əksəriyyəti milli inkişaf prioritetləri sənədimizdə də əhatə olunubdur. Və bu sənədin də yaxın dövrlərdə qəbul edilməsi gözlənilir. Milli inkişaf prioritetlərində 26-cı ilə qədər olacaq ana hədəflər, ana istiqamətlər göstərilir. Hədəflərimiz çox müxtəlif spektra aiddir. Sosial ödənişlərin daim təkmilləşdirilməsi hədəflərimiz içindədir. Mən məsələn burada bir məsələni vurğulayım. Hər il öncəki ildə olan orta əmək haqqının artımına uyğun olaraq əmək pensiyaları indeksasiya olunur. Cari ilin orta əmək haqqı
rəqəmləri ortaya çıxdıqdan sonra növbəti il əmək pensiyalarında indeksasiyası olacaqdı ki, bu da təqribən 1 milyon 100 min vətəndaşımızı əhatə edəcəkdi. Digər tərəfdən davam edən proqramlar çərçivəsində özünü məşğulluq proqramının icrası gözlənilir ki, əlavə 16 min ailə, 15-16 min ailə üçün özünü məşğulluq proqramı icra olunacaqdı. İctimai işlər proqramı genişləndiriləcəkdi. Yəni, bütün rehabilitasiya mərkəzlərinin potensialı ciddi şəkildə artırılıbdır və mən düşünürəm ki, biz gələn il artıq ambulator və stasionar olaraq 25-30 min əlilliyi olan şəxsimizi qəbul edə biləcəyik. Mən xatırladım ki, cəmi 2 il öncə bu rəqəm maksimum 10 min adam idi. Artıq o ciddi potensialı əldə etmişik, açılan yeni rehabilitasiya mərkəzlərimiz vasitəsilə. Gələn il sosial xidmət müəssisələrinin genişləndirilməsi nəzərə tutulubdur. Ölkə boyu gün ərzində mərkəzlərinin, deməli, ahlı şəxslər üçün mərkəzlərin, icma əsaslı deməli, rehabilitasiya mərkəzlərinin genişləndirilməsi nəzərə tutulubdur. Təqribən bizim planımıza əsasən 150-200 arası belə bir xüsusi layihələr icra olunacaqdır. Yəni, həm sosial xidmətlər üzrə, həm məşğulluq üzrə, həm əmək münasibətləri üzrə, həm sosial ödənişlər üzrə, hər bir istiqamət üzrə bizim bəlli hədəflərimiz var. O hədəflər çərçivəsində də daimi təkmilləşdirmələr aparılacaqdır. Mən xüsusi olaraq vurğulayım ki, bugünə də imzalanmış fərman sərəncamlar həm əmək haqqı sahəsində, eyni zamanda sosial ödənişlər sahəsində 1 milyon 700 mindən çox vətəndaşımız əhatə edir. Ümumi paket isə 2 milyon 100 mindən artıq vətəndaşımız üçün nəzərə tutulubdur və onların bəziləri yekunlaşma mərhələsindədir, bəziləri parlamentimizdə təsdiq olunmalıdır. Ona görə də ilin sonuna dək bu islahatların növbəti hissələri də elan olunacaqdır, onlara təqdim olunacaqdır və yekunda növbəti ilin sosial islahat paketi 2 milyon 100 mindən çox vətəndaşımızı əhatə edəcəkdir və dövlət büdcəsindən də bu məqsədlər üçün çox ciddi məbləğ olan 1.5 milyard manatlıq bir deməli, maliyyə vəsait ayrılıbdır. 19-cu ildə 3 milyard manatdan çox vəsait ayrıldı aparılan islahatlar nəticəsində, 20-ci ildə 600 milyondan artıq vəsait ayrıldı. Bu il əlavə 1.5 milyardlıq vəsait ayrılır. Yəni, təkcə son 3 ilə nəzərdə salsaq, biz görəcəyik ki, əmək haqları islahatlarına, sosial ödənişlərə təkcə dövlət büdcəsindən əlavə 5 milyarda yaxın vəsait ayrılır. Yəni, bu bir mənalı olaraq göstəricidir ki, Azərbaycan dövləti sosial sahəyə, vətəndaşların rifahına nə dərəcədə böyük önəm verir və bu indikatoru müxtəlif ölkələrlə də müqayisə etdikdə görəcəyik ki, artım dinamikamız çox ciddidir, çox güclüdür və mən inanıram ki, bu dinamika davamlı olaraq vətəndaşlarımızın rifahının yaxşılaşmasına öz böyük dəstəyini göstərəcəkdir. Və mən növbəti ildə artıq müxtəlif ölkələrin rəqəmlərini də biz alacağıq və müxtəlif ölkələrlə müqayisədə həm minimum göstəricilərimizin, həm orta göstəricilərimizin müqayisələrini də ictimaiyyətə təqdim edəcəyik. Mən həyət sonucu sualımı vermək istəyirəm, cənab nazir. Sizə diqqətlə qulaq asdım, statistika çox möhtəşəmdir. 3 milyard, milyard yarım, 600 milyon əlavə olaraq yenə də milyarddan artıq vəsait və bütün bunlar baş verir böyük qayıdış platformasının icra olunduğu dövrdə. Azərbaycan işğaldan azad olunmuş ərazilərimizin bərpasına böyük vəsait cəlb edir. Qarabağ faktik olaraq yenidən qurulur. Hətta demək olar ki, ikinci, balaca bir Azərbaycan yaradılır o ərazilərdə. Necə uyğunlaşdırır dövlət bunu? Pulumuz çatacaq mı orada, burada? Çünki mən görürəm ki, heç bir sosial paket təxirə salınmır. Müşahiməm, ümumiyyətlə, əlbəttə bu il bizim üçün xüsusi ildir. Ötən il bizim zəfər ilimiz idi. Bu ildə erməni işğalçılardan azad olunmuş ərazilərimizin böyük quruculuğu ilidir. Burada bizim də planlarımız var, artıq müzakirə olunur. Şuşa şəhərində DOST mərkəzinin yaradılması istiqamətində iş aparılır. Qarabağ İqtisadi rayonunda, Şərqi Zəngəzur İqtisadi rayonunda, orada yaradılacaq sosial infrastruktur, rehabilitasiya imkanları, bütün məşğulluq imkanları və digər istiqamətlər də müzakirə olunur və Azərbaycan dövlətinin çox ciddi resursları məhz Qarabağın yenidən qurulmasına yönəldilibdir ki, bariz nəticələr də ortadır. Yəni, cəmi bir illik bir dönəmdə orada olan minaların təmizlənməsi ilə yanaşı, bu qədər böyük işin görülməsi,
elektrik infrastrukturunun, yol infrastrukturunun, Azərbaycan dövlətinin iqtisadi gücündən, iqtisadi qüdrətindən irəli gələn imkanlar çərçivəsində edilir. Və əlbəttə ki, bütün rəqəmlər uyğunlaşdırılır. Azərbaycanda həm iqtisadi inkişaf sahəsində ciddi resurslar ayrılır investisiya proqramına, həm Qarabağımızın yenidən qurulmasına, həm sosial proqramlarımızın genişlənməsinə. Bu, əlbəttə ki, ölkəmizdə qurulan güclü dövlətin, güclü iqtisadiyyatın göstəricisidir. Və mən düşünürəm ki, post-pandemiya dövründə olan artımlarımız, həm ümumi daxili məhsul artımlarımız, həm əlavə deməli, yaranan vergi, gəlir, gömrük imkanlarımız bizə imkan verəcək ki, növbəti ilə də çox optimist baxaq və növbəti ildə Azərbaycanda həm iqtisadi artımı, həm dövlətin gəlirlərinin artımını gözləyirik ki, Azərbaycan hökuməti də bu resursları maksimal, ədalətli və balanslı şəkildə bölməyə çalışır. Burada çox önəmli məqam məhz balanslı bölünmədir. İqtisadi inkişafdan da vəsait kənar tutmaq olmaz, iqtisadi inkişafımız da davamlı olmalıdır. Qarabağın quruculuğu bir nömrəli prioritetimizdir, ordumuzun güclənməsi bir nömrəli prioritetimizdir, amma eyni zamanda da ölkə başçımız öz siyasəti ilə göstərir ki, vətəndaşların rifahı da heç də ondan geri qalmayan prioritetdir və bu istiqamətdə də belə böyük əhatəli növbəti paketi imzaladı və mən inanıram ki, vətəndaşlarımızın növbəti ildə də sosial rifahının təmin olunması üçün Azərbaycan hökuməti tərəfindən bütün səylər əsirgənməyəcəkdir. Mən təşəkkür edirəm cənab nazir və sonuncu sualı ilə ona görə verirdim ki, bizim vətəndaşlarımız hansı şəraitdə dövlətin hansı çox ciddi problemləri həll etməli olduğu bir zamanda bu addımları atır. Çox düzgün yanaşmadır. Çox mühüm yanaşmadır. Təşəkkür edirəm sizə. Sağ olun. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevi dinlədik. İnanmaq istəyirəm ki, maraqlı oldu. Sahil müəllimin ardınca Təhsil Naziri Emin Əmrullayevin üzərinə gedənlər barədə danışacağımızı anons etmişdi. Əvvəlcə, Təhsil Nazirinin çıxışının qərəzli kontingentin qəzəbinə tuş gələn hissəsinə qulaq asaq. Ümumiyyətlə, çox vacib məqamlara toxunursunuz. Məncə, bizim təhsilimizin inkişaf etdiyicə valideynlərimizin və ictimaiyyətimizin təhsilin inkişafında hansı rolda və hansı belə vəzifələr daşıması çox ciddi müzakirə olunmalı olan mövzudur. Çünki məktəblərdə təbii ki, hansısa yığımların olması, qeyri-qanuni belə deyək, yığımların olması və bununla bağlı ictimaiyyətin narahatçılığı bugünün söhbəti deyil. Bu, hətta mən məktəbdə oxuyanda belə bu məsələlər var idi. Yəni, bu bizim cəmiyyətimizin xronik bir problemidir. Və burada məncə sizin konkret şikayətinizə gələnə qədər istəyirəm bunu aydınlaşdırım. Məncə bir neçə sualı biz cavablandırmağa çalışmalıyıq. Və bu suallar, məsələn, mən əminəm ki, indi bu açıqlamadan sonra yəqin ki, siz nəsə yazacaqsınız və buna uyğun olaraq xeyli sayda reaksiyalar olacaq. Və mən ümid eləyirəm ki, bu reaksiyalar konstruktiv olacaq və sualın cavabı haqqında olacaq. Kimsə söyməklə bağlı olmayacaq. Çünki kimsə söymək problemi həll etmir, biz isə problemi həll axtarırıq. Əgər kimsə söymək problemi həll edirsə, onda çox söyüş söyməklə biz problemi həll etməyəcəyik. Yəni, mənim ona görə məsələyə konstruktiv. Yəni, çünki bugünkü bu tək bizdə deyil, bütün dünyada belədir. Kimsə nəsə yazır, altında vətəndaşlar söyüş yazır, problem həll olunmur və sonra bir də bu proses bir aydan sonra bir də təkrar olunur. Mahiyyət etibarilə əgər biz problemə həll axtarırıqsa, mənim verdiyim aşağıdakı suallar var. Yəni, mən bu sualların səmimi olaraq cavabından asılı olaraq bu və ya digər dövlət siyasətinin formalaşmasına tərəfdaram. Təbii ki, bunu ictimaiyyət müəyyən etməlidir. Və hər bir seçimin özünə məxsus müsbət və mənfi tərəfləri var. Yəni, çox ekstremal formada danışırıqsa, bir format bundan ibarətdir ki, valideynlər ümumiyyətlə məktəbin idarə etməsində, yaxınına bu və ya digər formada iştirak etmirlər. Yəni, valideyn deyir ki, mən öz övladımı verirəm dövlətə, xahiş edirəm, hər şeyi siz eləyin, mən də səhər saat 8-də uşağı gətirib, axşam saat 2-də uşağı oradan götürməkdir mənim məsuliyyətim. Mən evi qələ qoyuram qırağa. Bu bir modeldir, mən demirəm ki, bu qeyri-mümkün, bu mümkündür. Sosialist rejimində təxminən belə idi hər şey ki, valideyn prosesdə iştirak etmirdi,
O işə gedirdi, uşağını məktəbə qoyurdu. Biz buna qayıda malıma istəyirikmi? Söhbət bundan gedir. Və bu nə deməkdir? Bu həmişə o deməkdir ki, həmişə dövlətin bu və ya digər hamı üçün hər şeyi etmək imkanları yoxdur. Və burada son yoxdur da, yəni limit yoxdur. Yəni nə etməsə, hər şeyi dövlət, nəyisə dövlət etməlidir mənə görə, nəyisə valideyn etməlidir. Amma icbari təhsil təbii ki, pulsuzdur. Yəni söhbət burada icbari təhsilin pullu və ödənişli olması ilə bağlı getmir. Mən istəmirəm ki, mənim fikirlərim təhrif olsun. Çünki təəssüf ki, biz açıq ictimai müzakirəyə başlayanda bu müzakirələrdə olan fikirlər təhrif olunur və tamamilə başqa bir yerə gedir. Misal üçün, mən bir dəfə dedim ki, gəlin, məktəblərimiz şəffaf qaydada fundraisinglə məşğul ola bilərmi? Bundan mənə gələn feedback bizsiz nə oldu? Yeganə geri qayıdış bu oldu ki, yeni nazir müasir texnologiyaların altında gizlənərək məktəblərdə rüşvətxorluğu təşviq edir. Mən deyirəm, yox, mən rüşvətxorluğu təşviq etmirəm və bunu əleyhinəyəm, açıq aydın deyirəm. Amma sual verirəm, məktəb fundraisinglə məşğul ola bilərmi? Fundraising nədən ibarətdir? Vətəndaş istəyirsə, bütün vergilərini ödəyəndən sonra, nə bilim, əlində olan əlavə bir manatını məktəbə vermək hüququ var yoxsa yoxdur? Bu pisdirmi, günahdırmı, ayıbdırmı? Əgər bu günahdırsa, ayıbdırsa, pisdirsə, onda biz deməliyik ki, vətəndaş bunu etməməlidir. Çünki ayıb eləmək olmaz, günah eləmək olmaz, nə bilim də, pis işlə məşğul olmaq. Yox, əgər bu mümkündürsə, biz cəmiyyət olaraq bu mümkünlüyü qəbul ediriksə, ondan sonra oturub sağlam sistem fikirləşməliyik, şəffaf sistem fikirləşməliyik ki, vətəndaş əlindəki əlavə, arzu etdiyi bir manatı özünün və ya digər insanların ya daha yaxşı təhsili üçün xərcləmək hüququnu tanıyaq və icra edək. Və əsas sual budur. Yerdə qalan məsələlər səhəm olaraq mənə görə emosiyalardır. Yəni bu konstruktiv mənə görə mövqedir ki, bir qisim deyə bilər ki, yox, bunu eləmək olmaz və izah etməlidir niyə və bunu konstruktiv formada etməlidir. İkinci qisim deməli ki, bəli, bunu etmək olar, amma bizim bugün bununla bağlı mexanizmimiz yoxdur. Çünki bu mexanizmimiz yoxdursa, gəlin oturaq mexanizmi yaradaq. Yəni, mən mexanizmi yaratmaqla bağlı da sonra növbəti mərhələdə gəlib cəmiyyətə bir neçə seçim təqdim edə bilərəm. Və mənə görə bu sizin qaldırdığınız məsələnin müzakirəsi bu platformada aparılmalıdır. Yəni, bu suallar ətrafında aparılmalıdır. Yoxsa biz əgər deyiriksə ki, məktəblərdə pul yığırlar və mahiyyət etibarilə orada küllük miqdarda sizin də dediyiniz kimi qanun pozuntularda. Niyə qanun da pozuntusu nə vaxt olur? Qanun qayda yoxdursa, deməli hər şey qaydasızdır da, qayda olmalıdır. Ya qayda deməlidir ki, bu mümkün deyil, qadağandır. Bu halda biz başa düşməliyik ki, məktəbə əlavə resurs gəlmir, məktəbə əlavə resursun gəlməməyi təbii ki. Təhsil belə bir şeydir ki, orada nə qədər çox resurs gəlirsə, bir o qədər nəticələr yaxşı olur. Bu həmişə belədir. Əlavə bir manatın əlavə dəyəri var. Həmin sizinlə razıyam ki, bu qayda çərçivəsində olmalıdır, məcburi olmamalıdır, bu hansısa bir konu şəffaf olmalıdır, valideyn istəyi əsasında olmalıdır. Cəmiyyət kimi biz bu mexanizmi razılaşdırmalıyıq. Heç kim məcbur edilməməlidir. Kim istəmirsə bunda iştirak etməməlidir. Amma iştirak etməyən adam da bununla bağlı fikir bildirməməlidir. Çünki o burada iştirak etmirək. Düzdürmü? Media haqqında qanunun ayaqları altına kötü dığırlayanların məqsədi bax budur. Məsələn, indiki halda təhsil nazirinin çıxışının bir hissəsini götürmək, kontekstdən çıxarmaq, onu linç hədəfinə çevirmək, adamı dediyinə peşman eləmək, sonra da virtual meydanda cəhalət adını səyirtmək. Necə deyərlər? Ağıllı söz deyənin başını daşqalıq eləmək. Və səsində Emin Əmrullayevin dediklərinin harası qanuna ziddir və ya ziddirmi? Nazir qanunsuz pul yığmana kimisə dəvət etmədi. Sadəcə, valideynlərin təhsilin inkişafında belə bir formada da iştirak etməsini məqsəd uyğun saydı. Burada da qanun zidd heç nə yoxdur. Təhsil haqqında qanundan istat gətirirəm. Valideynlərin və ya digər qanuni nümayəndələrin hüquq və vəzifələri. Təhsil müəssisəsi ilə əməkdaşlıq etmək, tədris prosesinin təkmilləşdirilməsi və maddi texniki bazasının yaxşılaşdırılması üçün təkliflər irəli sürmək və könüllü diqqət yardımlar etmək. Könüllü yardımlar etmək. Təhsil müəssisəsinin maliyyələşdirilməsi bölməsi. Təhsil müəssisəsi qanunvericiliyi ilə müəyyən edilmiş qaydada fiziki və hüquqi şəxslərə müxtəlif ödənişli təhsil xidmətləri göstərmək, sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq, hüquqi və fiziki şəxslərdən yanələr və könüllü yardımlar almaq hüququna malikdir. Bu mənbələrdən əldə olunan vəsait və digər əmlak dövlət təhsil müəssisəsinə büdcədən ayrılan vəsaitlərin miqdarına təsir göstərmir və onun nizamnaməsinə uyğun olaraq sərbəst istifadə edilir. Yəni, sosial şəbəkələrdə özünü media nümayəndəsi təqdim edən əslində isə ciddi media qurumlarını, təmsilçilərini öz mövcudluqları ilə təhqir edən
telefona çəkənlər və telefonla efirə çıxanların hamısını susturmalı olan bu maddədir. Amma susturulmur. Bilirsiniz niyə? Ona görə ki, sosial media müstəvisi çox qütblüdür. Burada əyyaşdan tutmuş, başqa aşa qədər çox həmqafiyə var. Və onların işi təhqir, linç və söhüşdür. Nazir Əmrullayev isə görünür, bu camiyənin qadir olduğu üfunətə, virusa hazırlıqsız olduğundan ortaya maskasız gəlib. Oxşar situasiya 30 noyabr helikopter qəzası ətrafında da baş verdi. Təsəvvür edirsiniz, qara qutunun açılmayacağını, Rusiyaya göndərildiyini iddia edən antisanitar qütb briefingdə bütün sualların cavabını əslində alır, amma inanmır. Buradan və bundan oynası yox deyə. Respublika baş prokuror olduğunun hadisəni təhqiq etmək məqsədi ilə yaratdığı istintaq qrupunun rəhbəri Sənan Paşayevdən aldığı müsahibə həm də sosial şəbəkələrdə qeyri-ciddi xəbər müstəvisində özünü əl qatan, şayə və dezinformasiyalarla cəmiyyəti çaşdırmaq istəyən qüvvələrə cavabımızdır. Sənan müəllim, helikopterin qəzaya uğramasının səbəblərini araşdıran istintaq qrupunun rəhbərisiz. Yekun qənaət nədən ibarətdir və bu qənaətə gəlməkdən ötürü hansı istintaq hərəkətləri yata keçirdiniz? İstintaqın ilk günündən çoxsaylı intensiv operativ istintaq hərəkətləri həyata keçirilmişdir. O cümlədən hadisə yerində müfəssəl baxış həyata keçirilmiş, kompleks ekspertizalar təyin olunmuş və hadisə yerində baxış zamanı götürülmüş qara qutu adlandırdığımız uçuş parametrlərinin avtomatik qeydiyyat sistemi məlum olduğu kimi tədqiq edilmiş və bununla bağlı müvafiq rəy tərtib edilmişdir. Bundan başqa, istintaq zamanı möhtəbər sübutların toplanması sayəsində mühüm əhəmiyyət kəsb edən istintaq hərəkəti hesab edilən istintaq eksperimenti həyata keçirmişik. Bunun üçün biz Azərbaycan Respublikası Milli Aviasiya Akademiyasının bazasında olan texniki imkanlardan istifadə etmişik. Belə ki, Milli Aviasiya Akademiyasının trenajor mərkəzində yerləşən eyni tipli helikopterin simulyasiya qurğusunda təcrübəli pilotlar, eləcə də aviasiya sahəsində ixtisaslaşmış digər mütəxəssislər tərəfindən hadisə yerinin relyefi, həmin vaxtı hava şəraiti, eyni zamanda küləyin istiqaməti, küləyin sürəti eyni ilə təsvir olunmuş. Bundan sonra helikopterin qara qutusunda olan bütün parametrlər həmin simulyator qurğusunda canlandırılmış və helikopterdə müəyyən olunan enmə əməliyyatı zamanı bütün hərəkətlər orada eyni ilə tətbiq edilmişdir. Və nəticədə müəyyən olunmuşdur ki, həqiqətən helikopter enişi zamanı küləyin istiqaməti və sürəti nəzərə alınmamış və belə olduğu halda eniş əməliyyatları həyata keçirilərkən qəza qatılmazdır və həmin simulyator qurğusunda da eyni formada, eyni anda, eyni qəza baş vermişdir. Həmin vaxt təlimlərə neçə helikopter qatılmışdır? Əvvəldən təsdiq olunmuş uçuş planına əsasən 30 noyabr 2021-ci il tarixdə Dövlət Sərhəd Xidmətinin 2 helikopteri təlimlərə cəlb olunmuşdur. Həmin helikopterlər eyni vaxtda, yəni 30 noyabr 2021-ci il tarixdə saat 10:16-da Səngəçal aerodromundan havaya qalxaraq plan üzrə Xızı rayonu ərazisində yerləşən Qaraheybət təlim mərkəzinə uçuş həyata keçirmişlər. Plana uyğun olaraq aparıcı helikopter, yəni qəzaya uğramış 20-136 bort nömrəli helikopter, ilkin olaraq həmin təlim mərkəzində yerləşən meydançaya eniş etməli idi. Digər helikopter isə atışların həyata keçirildiyi hədəflər üzrə müşahidələr apardıqdan sonra növbəti mərhələdə digər meydançaya eniş etməli idi. Onu da qeyd edim ki, təlim mərkəzində yəni helikopter, yəni istənilən yerə deyil, orada əvvəldən quraşdırılmış bütün normativ tələblərə cavab verən bir neçə meydança vardır ki, helikopter məhz
həmin meydançaya indirilməsi planlaşdırılmışdır. Helikopterdə olan heyət üzvlərinin sayı müxtəlif müstəvilərdə müxtəlif müzakirə mövzularına səbəb olur. Niyə 16 nəfər helikopterdə yerləşmişdi? Nə idi zəruri səbəb? Həmin təlimlər zamanı hər iki helikopterdə uçacaq heyət əvvəldən müəyyənləşdirilmişdir, siyahı təsdiq olunmuşdur. Qeyd edim ki, həmin şəxslər hər bir helikopterdə 16 nəfər uçuş heyəti, 3 nəfər ekipaj üzvü və 13 nəfər uçuş heyəti olmuşdur. Təlimlərdə 16 nəfərin hər birinin funksional vəzifələri müəyyən olunubdur. Təlim atışlarında pilotlardan başqa, məsələn, həmin ərazidə 2 helikopter olduğuna görə uçuşların təhlükəsinin təmin edilməsi, rabitə əlaqəsinin təmin edilməsi, atışlar zamanı raket qurğularının atışa hazırlığının təmin edilməsi və s. bu kimi funksional vəzifələr vardır ki, həmin şəxslərin də hər biri öz funksional vəzifəsinə görə həmin təlimlərə cəlb edilmişdir. Və onu da qeyd edim ki, həmin vəzifələr məhz zabit vəzifələri olmuşdur. Sənam Əlim, indi biz ən dramatik yerə gəlib çatırıq sizinlə. Qəza anını bərpa eləməyə çalışaq. Çünki burada eyni zamanda biz möcüzə nəticəsində iki nəfərin sağ qalması faktı ilə də üzbəüzük. Qeyd edim ki, helikopterin parametrlərində əsası dəyişiklik məhz qəza baş verən andan 20 saniyə əvvəl təsadüf edir. İstintak materialları ilə və qara qutuda olan məlumatlara əsasən ilkin olaraq uçuşun 17 dəqiqə 24-cü saniyəsində helikopterin quyruq hissəsində yerləşən pər yerə toxunmuş, həmin vaxtı pərin bir hissəsi parçalanmış. Pərin funksiyası helikopterin müvazinətini saxlamaq olduğundan helikopter müvazinətini itirərək ilk olaraq sağ tərəfi üstə zərbə ilə yerə dəymiş. Həmin vaxtı helikopterin sağ qanadında olan raket qurğusu qoparaq həmin yerdə qalmış. Bundan sonra helikopter sol istiqamətdə əsaslı şəkildə əyilərək sol tərəfi üstə zərbə ilə yerə toxunmuş. Təxminən 15 metr məsafədə yerlə sürünmüş və aparıcı pərin hələ də hərəkətdə olması səbəbindən helikopter yenidən yerdən təxminən yerdən aralanaraq zərbə ilə növbəti dəfə sol tərəfi üstə üzü şimala doğru zərbə ilə yerə toxunmuşdur və yanacaq çənlərindən qaynaqlanan yanğın hadisəsi həmin nöqtədə baş vermişdir. Yəni, biraz bəsit şəkildə desək, helikopter yerə dəyib, qalxıb, təzən bir də dəyib. İstintak materiallarına əsasən, helikopter qəza baş verən vaxtı 4 dəfə zərbə ilə yerdən təmasda olmuşdur. Yəni, ilkin olaraq helikopterin quyruq hissəsində olan pər yerə toxunduqdan sonra pər parçalanmış bir hissəsi və həmin pərin funksiyası helikopterin müvazinətini saxlamaq olduğundan, bu funksiyasını itirdiyindən helikopter ilkin olaraq əsaslı şəkildə sağ istiqamətdə zərbə ilə yerə dəymiş. Həmin vaxtı sağ qanadda olan raket qurğusu qırılaraq hadisə yerində qalmış. Bundan sonraki mərhələdə helikopterin aparıcı pəri hələ də işləş vəziyyətdə olduğundan növbəti dəfə helikopter sol istiqamətdə zərbə ilə yerə dəymiş və təxminən 10 metr süründükdən sonra yerlə növbəti dəfə 4-cü mərhələdə sol tərəfi üstə şimal istiqamətində zərbə ilə yerə dəymiş və həmin anda yanacaq çənlərindən qaynaqlanan yanğın hadisəsi baş vermişdir. Və helikopterin bir neçə dəfə zərbə ilə yerə dəyməsi nəticəsində həmin zərbələrin təsiri helikopterdə olan 4 şəxsi qapı və alın şüşəsindən çölə atmışdır. Və bildiyiniz kimi 2 şəxs
az ağır xəsarət almaqla həmin vaxtı sağ qalmış. Digər iki şəxsin isə bədəninin müxtəlif nahiyələrində, əsasən də baş nahiyələrində ağır xəsarətlər olduğundan həmin şəxslər hadisə yerində vəfat etmişlər. Qara qutunun Rusiya aparılması barədə məlumatlar yayılırdı. Baxmayaraq ki, rəsmən belə bir xəbər verilməmişdi. Ona görə də icazənizlə mən soruşum. Qara qutu harda oxundu? Baş prokurorluq dəfələrlə media qurumlarına, sosial media istifadəçilərinə xəbərdarlıq etmişdir ki, rəsmi qurumlar tərəfindən təsdiq olunmayan, rəsmi qurumlar tərəfindən elan edilməyən məlumatların yayılması yol verilməzdir. Lakin buna baxmayaraq, bir sıra şəxslər yenə də rəsmi mənbələrə istinad etmədən həqiqətə uyğun olmayan məlumatlar yaymaqdadırlar. Hadisə baş verən gün artıq istintaqa məlum idi ki, helikopterin qara qutu adlandırdığımız uçuş parametrlərinin qeydiyyat sistemi Çex Respublikasında fəaliyyət göstərən şirkət tərəfindən istehsal olunmuş və helikopterlərə də həmin şirkətin mütəxəssisləri tərəfindən quraşdırılmışdır. Buna görə də istintaqın ilkin günündən istiqamət həmin qara qutunun məhz Çex Respublikasında fəaliyyət göstərən şirkət tərəfindən oxunması üçün proseslər başlanmışdır. Bunun üçün Baş Prokurorluq beynəlxalq hüquqi yardım göstərməsinə dair vəsadət ünvanlamış Çex Prokurorluğuna və Çex Prokurorluğu həmin vəsadətə, sorğuya həssaslıqla və operativ şəkildə yanaşaraq Baş Prokurorluğun və Çex Prokurorluğunun nümayəndələrinin iştirakı ilə Qara Qutu istehsalçı şirkətin mütəxəssisləri tərəfindən açılmış və bütün məlumatlar Azərbaycan tərəfindən təqdim edilmişdir. Sənan müəllim, deməli, hadisə nəticəsində, daha doğrusu mövcudə nəticəsində sağ qalmış iki nəfərlə ən birinci müsahibə ilə adam mən olmuşam. Siz də dindirdiniz onları. Qənaətlərinizi istəyirəm bilə. Həmin şəxslər, dediyim kimi, hadisə zamanı helikopterin bir neçə dəfə zərbə ilə yerə toxunması nəticəsində helikopterdən zərbələrin təsiri həmin şəxsləri helikopterdən kənara atmışdır. Və bir məqama toxunmaq istəyirəm ki, təəssüflər olsun ki, bəzi sosial media istifadəçiləri özlərini gündəmdə qalmaq üçün ya nəzər diqqətini kimisə cəlb etmək üçün həqiqətə uyğun olmayan məlumatlar yaymaqdadırlar. Etik davranış qaydalarını kobud şəkildə pozmaqla həmin şəxsləri, sağ qalmış iki şəxsi yalan danışmaqda ittiham edirlər. Yəni, bu əslində istintaqın araşdırma predmeti deyil, heç müzakirə mövzusu deyil. Sadəcə olaraq, sosial şəbəkələrdə belə məlumatlar yayıldığına görə mən yəni bir münasibət bildirmək istəyirəm ki, bəzi şəxslərin, yenə deyirəm, etik qaydalara riayət etmədən həmin şəxsləri, eləcə də sizə verilən o müsahibələrində yalan danışmaqda ittiham etmələri qətiyyən yol verilməzdir. Sənan müəllim, istintaq yekunlaşdı, yoxsa hələ davamı olacaq? Hazırda cinayət işi üzrə ibtidai istintaq davam etdirilir. İş üzrə istintaqın sonrakı mərhələlərində, eləcə də ekspertiza tədqiqatında nəticələrinə əsasən hər hansı bir qanuna zidd əməllər aşırı olunacağı təqdirdə yekun hüquqi qiymət həmin əməllərə veriləcəkdir. İstintaqın bu mərhələsi artıq biz qəti deyə bilərik də, bunu mən bir jurnalist olaraq sizin cavablarınızdan gəldiyim qənaət əsasında deyə bilirəm. Heç bir terrordan söhbət getmir, heç bir bu tipli kənar müdaxilədən söhbət getmir. Toplanmış istintaq materialları ilə həmin helikopterin qəzaya uğramasında kənar təsirin, hər hansı bir kənar müdaxilənin olması yəni qəti şəkildə təsdiq edilir. Təşəkkür edirəm, sənə mələm, çox sağ olun. Əminəm ki, bu müsahibədən sonra informasiya xurafatçıları, internet mövhumatçıları heç olmasa bu mövzuda susacaq. Amma təkcə bu mövzudur mu? Yox, əlbəttə.
sosial şəbəkələrdə daha bir hədəf Qarabağda Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyevdir. Ona qarşı misilsiz bir kampaniya aparılır. Unudulur ki, o tarixi bir dövrdə tarixi missiyanı layiqincə yerinə yetirdi. Tural Gəncəliyev Azərbaycanlı icmasının rəhbəri postunda məhz münaqişə həll oluna dək üzərinə düşənləri yerinə yetirdi. Yadımızı salaq Nikol Paşinyanın dediklərini. Son açıqlamasında Ermənistanın baş naziri bəyan edir ki, Qarabağda Azərbaycanlıların yaşadığı heç vaxt təkzib olunmayıb. Heç vaxt inkar olunmamışdı ki, Şuşa Azərbaycanlıların yaşadığı şəhərdir. Paşinyan bununla dağlı Qarabağın Azərbaycan icmasının mövcudluğunu özü təsdiqləyir. Deməli, bir daha biz, Prezident Əliyevin, Dağlıq Qarabağın Azərbaycan icmasının gücləndirilməsi ilə bağlı yürütdüyü kursun nə qədər sərrast olduğunu əmin oluruq. Prezident bu icmaya müasir dünya ilə sərbəst ünsiyyət quran, ingilis və fransız dillərini bilən, hətta ermənicə danışıq imkanı olan, əslən Şuşadan olan gənc diplomatı təyin etdi. Xan kəndi dairəsindən deputat seçilən bu gənc Qarabağın Azərbaycan icmasını danışıqlar prosesində legitim tərəf kimi qoydu. Tural Gəncəliyev Qarabağı həm də antropoloji görkəm olaraq daha kübar və yaraşıqlı bir sima kimi də ləyaqətlə tanıtdı. Xan kəndi dairəsinin təmsilçisinin üzərinə getmək xüsusilə indi Ermənistanın məğlubiyyətə uğramasından, daha doğrusu həmin məğlubiyyətin legitimləşdirilməsinə başlanandan sonra Ermənistanın revanşizmə meyillənən qüvvələrin əlini oynamaqdan başqa bir şey deyil. Təsəvvür eləyin, Paşinyan, Koçaryan, Sarkisyan komandasını ifşa edən sənədlər, bəyanatlar açıqlayır. Məsələn, 2016-cı il aprel əməliyyatları və 2016-cı il danışıqlar prosesini xatırladır. Nə deyirdi Sarkisyan? Sarkisyan deyirdi ki, güya Azərbaycan Qarabağın müstəqilliyini tanımağa hazır olub. Amma Paşinyan şəxsən etiraf edir və sənədlərlə bunu sübut edir ki, danışıqlarda heç vaxt belə bir şey olmuyor. Həmişə İlham Əliyevin xətti Azərbaycanın ərazi bütövlüyünün qorunması və hər bir həll variantı müstəsna olaraq Bakının nəzarətini vacib şərt hesab edib. Əldə qayırma media bax belə ciddi təhlillərdən bizi uzaqlaşdırmağa, başımızı ələngə mövzularla qatmağa cəhd edir. Erməni separatizminin informasiya tərəfdaşları kimi tutaq gəlimizdə ciddi bir təhlil mövzusu var. Məsələn, Fransa prezidentliyinə namizəd Valeri Pekresin Xankəndinə səfəri. Biz bu avantüranı araşdırmalıyıq. Aydındır ki, Fransada prezident seçkiləri ərəfəsində bu qadının səfəri ilk növbədə Fransanın erməni seçicilərini özünə cəlb etməkdir. Əslində, bu tarix boyu belə olub. Həmişə Fransa siyasətçiləri, istər ölkə daxili, istərsə də xarici siyasət məsələlərində ermənilərdən istifadə ediblər. Fransa, Ermənistan-Azərbaycan məsələsinə xristiyan təəssübkeşliyi, səlbçi təfəkkür və rasist ideologiyası ilə baxmaqla Azərbaycanın fədakarlıqla yaratdığı uzun müddətli sülh bazasını hədəf alır. Paşinyan isə daha bir dəfə xəyanət etmiş olur. Əvvəlcə Makrona biyət edən bu adam, indi də Pekresin səfərinə şərait yaratmaqla özünün ən ciddi dəstəkləyicisi olan Makronu arxa çevirir. Ola bilsin ki, Paşinyanın ötürü artıq öyrəncəli olduğundan incitmir. Çünki o gah Amerikanı, gah onu hakimiyyətə gətirən Sorosu, gah Rusiyanı aladır. İndi isə satılmaq növbəsi Makronundur. O Makron ki, Paşinyana görə Azərbaycanla ən kəskin mübahisələrə çıxırdı. Hətta nə isə, haranısa tanımaq anonsu verirdi. Namizəd fransız qadın isə öz mənşəyi ilə şübhəlidir. Adamın yadına o qədər şey düşə bilər ki, məsələn, Pekres gənc yaşlarında rus dilini öyrənmək istəyir və Sovet İttifaqına getmək qərar verir. Pekres Yalta və Baltikyanı ölkələrdə 2 il ardıcıl olaraq gənc kommunist düşərgələrinə qatılır, rus dilini öyrənir, internasional dinləyir, təbliğat dərslərinə qatılır. Dövlət idarəçiliyi üzrə milli məktəbdə təhsil alarkən Fransanın SSRİ-dəki səfirliyində 1990-92-ci illərdə təcrübəçi kimi çalışıb, humanitar məsələlərlə məşğul olub. SSRİ Dövlət Təhlükəsizliyi Komitəsi ilə sıx təmasları da o vaxt qurduğu iddia edilir. Pekrezi hazırda siyasi rəqibləri Rusiyanı dəstəkləməkdə ittiham edirlər, beləcə də Rusiyanın da onu dəstəklədiyini iddia edirlər. Onu hətta açıq-aşkar KGB agenti adlandırmaqdan belə çəkinmirlər. Oyuncaq da deyirlər ona. Belə ehtimallar da var ki, seçkilərin lap ərəfəsində onun da Trumpın seçkilərində olduğu kimi idarə olunan səs vermə skandallarına bağlılığı üzə çıxacaq. İzləyəcək əlbəttə, amma
başqa suallarım da var və bu sualları bu həftə Rusiyanın Azərbaycandakı səfirinə cənab Baçarnikova rəsmən yollamışam. Baxmayaraq ki, səfirliyin adətən cavab verməməsi tək bir ənənəyə malik olduğunu bilirəm. Amma yenə də ruhdan düşmürəm, cavab gözləyirəm. Suallarım açıq və birbaşa, məncə də qədərincə sərtdir. Rusiya sülh məramları, Niujeli Tolstoyun hərb və sülh əsərində hər səhifədə aşağıda yazılan fransız-rus sözlərinin tərcüməsi ilə məşğuldur. Məyər aydın deyil ki, adətən Fransada öz evində, öz mənzilində arxa qapısını lirik sentimental səbəblərdən açıq saxlayan bu madam kimdir? Onsuz da cəmiyyətimizdə Rusiya sülh məramları ifadəsi lağlağı qarışıq istehza ilə qarşılanır. Hamı üçün maraqlıdır. Axı, Laçın dəhlizində siz nə ilə məşğulsunuz? Ay, sülh məramlılar, ya işlərinizi və üzərinizə düşən öhdəlikləri yerinə yetirə bilmirsiniz, ya da ki, daha pis, yerinə getirmək istəmirsiniz. Ya sülh məramlı əba altında bu əraziyə silah-sursat gətirilir, gah sülh məramlarının mas-mavi gözü qarşısında xoruz quyruqlu bir madam Qarabağa gəlir və bütün bunları görən Azərbaycan cəmiyyəti nə düşünməlidir sizcə? Hörmətli cənab səfir və hörmətli tamaşaçılar, bütün bunları görən Azərbaycan ictimaiyyəti Qarabağda müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramları haqqında sizcə nə düşünməlidir? Məhz Rusiya sülh məramlarının öz vəzifələrinin öhdəsindən gəlmədiyi və ya öz vəzifələrinə uyğun gəlmədiyi barədə qənaətə gəlməlidir. Belə, sosial media və ənənəvi media arasında gedən mübarizənin əsas səbəblərini biz dövlət qarşısında xüsusi yubiley araşdırmasının nəticələri tək şərh elədik. Hər şey göz qabağındadır. Qara Gürov və onun telefon dırnaqarası jurnalistikası məhz Azərbaycan dövlətçiliyini hədəf seçib. Sağlam ideyalar, dövlətçi təfəkkürlər zərbə altına alınır. Media azadlığı pozulacaq, senzura gələcək kimi bəyanatlar isə sadəcə hay-küçülüydür. Diqqəti yayındırmaq təmrinin fənnidir. Baxın, Rusiya məhkəməsi Facebookun sahibi Meta şirkətini Rusiyada qadağan olunmuş məzmunu silmədiyi üçün 27 milyon dollar cərməliyib. Buna qədər Rusiya məhkəməsi Google-u da qadağan olunmuş məzmunu silmədiyinə görə 98,1 milyon dollar cərmələmişdi. Azərbaycanda bu qədər təhqir, iftira, böhtan tirajlayan sosial şəbəkələrlə bağlı ən adi məhkəmə iddiası belə irəli sürülməyib. Qüvvədə olan qanunvericiliyə görə böhtan, yəni yalan olduğunu bilə-bilə hər hansı şəxsin şərəf və ləyaqətini ləkələyən və ya onun nüfuzdan salan məlumatları kütləvi çıxışlarda, kütləvi nümayiş etdirilən əsərdə, kütləvi informasiya vasitəsində və ya kütləvi nümayiş etdirildiyi halda internet informasiya ehtiyatında yayma 1000 manatdan 1500 manata dək miqdarda cərimə ilə və ya 240 saatdan 480 saata müddətə ictimai işlər və ya 1 ilədək müddətə islah işləri və ya 6 ayədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalardan ibarətdir. Cinayət Məcəlləsinin 148-ci maddəsində təhqir, yəni kütləvi çıxışlarda, kütləvi nümayiş etdirilən əsərdə, kütləvi informasiya vasitəsində və ya kütləvi nümayiş etdirildiyi halda internet informasiya ehtiyatında şəxsin şərəf və ləyaqətini nalayiq formada qəsdən alçatmanın cəzası da bu sanksiyalar qədərdir. Belə, hörmətli tamaşaçılar, amma baxın, kimsə cəzalandırılıb, baxmayaraq ki, elə bu saat qüvvədə olan köhnə qanuna görə bunu etmək olardı. Deməli, əsas məqsəd hamını məsuliyyətə cəlb etmək deyil, sadəcə hamını məsuliyyətə etməkdir. Salamat qalın.